professor. İlyasın generallə telefon danışığından otaqda olan hər kəs artıq İblisin yeni bir fəciə və qətl törətməsinə alındılar. Ancaq onlar da İlyas kimi bu dəfəçi ki, qurbanın şahbaz olmasını təxmin etdilər. İlyas danışığı bitirib telefonu əlində möhkəm sıxaraq başını aşağı təkib fikirləşmək istəsə də, bu onda alınmadı. Sanki onun beyni dumanlanmış, gözləri isə tor görürdü. Hə. İllərin təcrübəsi var idi onda və belə məqamlarda çox soyuq qalmağın lazım olduğunu da yaxşı anlayırdı. Lakin bu ondan aslı değildi. Hər dəfə bir insan faciəsi ilə rastlaşanda onun içindəki insanlıq hissləri ağlayıb sızıldıyar. Onun saf qəlbinə didib dağıdardı. Bu cür hadisələrin ondan millərlə kilometr uzaqlıqda, hətta uzaq Afrikada törədilməsini eşidəndə belə, bu işdə bir insan kimi həmin vaxt qurban edilmiş şəxsin yanında olub, ona kömək edə bilmədiyi üçün uca vicdanının karanlıqlıqlarında özünü qınıyardı. İstintaq zamanı onun əziyyət çəkdiği bəlkə də yeganə məq məqam özünü qatilin yerinə qoymaqda çətinlik çəkməsi idi. Çünki belə hallarda o özünü ondan aslı olmadan həmişə qurbanın, onun valideynlərinin və övladlarının yerində hiss edərək onların faciəsini yaşayır. Onlarla birlikdə hər bir mənəvi əzabı çəkərdi. İndi isə vəziyyət daha dəhşətli. Qatil isə qəddər Bu gün ağla gəlməyən vəhşi suldan istifadə etməklə qadınlara belə qıymayan bir psixopat idi. Onu tapmaqsa İlyasa, onun rəhbərliyi etdiyi idarəyə tapşırılmışdı. İlyasın içindəki məsuliyyət hissləri qabarıb önə çıxdıqca, o özünə gəlməyə başladı. Ocaqov nəhayət başını qaldırıb həmkarlarına baxdı. Biz elə bilərdik ki, İblisin hazırladığı bu qanlı və dəhşətli tamaşanın tək qurbanı rəssam Lətif Ocaq. O bütün bunları tək rəssamı öldürmək üçün hazırlayıb. Laşinə də deyilmiş. İblisin siyasəti uzun imiş. Keçən gecə Beşbarmaq pirinin arxasındakı çöllükdə bir professor qadını da eyni üsulla ilana sancı verərək öldürüb. İndi yuxarılarda vəziyyətin nə qədər gərgin olmasına ehtimal etmək də çətin deyil. Burada da şahbaz yoxa çıxıb. Vəziyyət qarışıqdır. Mən təcili hadisə yerinə gedirəm. Siz isə planlaşdırdığımız işlərin heç birini təxirə salmayın. İlk növbədə şahbazın axtarışını və əgər sağdırsa ölkədən çıxmaması üçün də qabağlayıcı bütün tədbirləri görün. Bir sözlə ya ölsünü, ya da dirisini mütləq tapın. Sonradan planlaşdırdığımız axtarışlara aparım. İlyas sözünü bitirər-bitirməz otaqdan çıxdı. Uğur və Həşimov da maşına oturub onunla getdilər. İlyas Uğurla görüşəndə yatına daha nəsiz düşdü. Hə, bir də tezə aldığımız fotorobotu çoxaltdıb lazım olan hər yerə, o cümlədən Bakıya, idarəyə də göndərin. Bu dəhşətli qatirin axtarış coğrafiyası həddindən çox böyüdü. Bir də işlərin bitirdiklərininə görə Qoy Aslanov və Qazım bu gün başa yola düşsünlər. Üğür də öz növbəsində İlyasın əlinə sıxdı. Narahat olma İlyas. Dediiklərinin hamısı yerinə yetiriləcək. Maşın prokurorluqdan azı aralanandan sonra polkovnik Ocaqov nəsə fikirləşib mobil telefonunu açaraq bir mesaj yazıb bir neçə gün əvvəl rohi əsəb dispanserində təhminənin yanına yerləşdirdiyi major Jalilə Zümrüdəvaya göndərdi. Ancaq 20 dəqiqə sonra Jalilənin telefonundan gələn cavab onu təəccübləndirdi. Beşbarmaq biri Bakıdan 80 kilometr məsafədə, Bakı-Quba əsas magistral yolundan solda, təxminən 200 metr aralda, Beşbarmaq adlanan və hündürlüyü təxminən 500 metr olan dağın yanında yerləşir. Piri Xızır zində biri də deyirlər. Rəvayətə görə Xızır peyğəmbər xarici görünüşdən açılmış beş barmağı xatırladan bu dağda dirlik suyu tapıb içərək daimi ölməzlik qazanmışdı. Çox da hündür olmayan bu dağın zirvəsinə bir çıxır aparır. Magistral yol tərəfdən inşa edilən piri ziyarətə gələn insanların bəziləri bu çıxırla dağın zirvəsinə də qalxaraq ziyarətini daha şəfqətli etmək istəyirlər. Hətta el arasında belə söhbətlər də dolanır ki, kim xalis niyyətlə ziyarətə gəlirsə, o bucuğuru çox asanlıqla qalxacaq. Kimin isə qəlbində paklıq yoxdur, onda o bucuğuru sona qədər gedib dağın zirvəsinə çata bilməz. Dağın o tərəfi, yəni magistral yolun əks tərəfi isə böyük çöllükdür. Professor Fidan Baxşalıyevanda məhz bu çöllükdə Dağdan təxminən 600 metr məsafədə, eyni ilə rəssam Lətif kimi kiçik bir göl məçənin kənarında əf iləna qurban etmişdilər. İliyə sonra çatanda artıq əməliyyatçılar xeyli vaxtdır hadisə yerində işləyir və ümumi ilkin istintaq tədbirlərinə Ocaqovun müavini rəhbərlik edirdi. Hadisə yerinin müayinə protokolunun tərtib edilməsi davam edir. Kriminalist ekspertlər hər tərəfdə, hər öz sahəsi üzrə işləyirdi. Polkovnik Ocaqov yavaş-yavaş yaxınlaşaraq, qırmızı idman geyimi və ağ idman ayaqqabısında, diz üstə oturduraraq, əlləri və qolları çox möhkəm bağlanıb, əf iləna qurban edilmiş, həyatı və arzuları yarada qalan binəvi qadının yanında dayandı. Başı köksünə sallanmış professor xanımın halı ona çox pis təsir etdi. Müavini də İlyasın yanında durmuşdu. İlyas fitandan gözünə çəkməyərək böyük ağrı ilə müavininə səs lendi. Hərdən deyirlər insanların sayının çoxalmasından axırda bu dünya dağılacaq. Sən də bu sözü eşitdinmi heç? Əşitdim yoldaş polkovnik. Mən də bu sözü çox eşitdim. İlyas ani anda çönərək həmsöhbətinin düz gözlərinə baxdı. İlyas sanki indi bir gün atəşli ocağın içində yanıb qovrulurdu. Müavinə Ocaqovun simasında ilk dəfə idi ki, bu qədər qəzəb gərirdi. Yalandır bu söz. İnsanların deyil İnsan olmayanların sayının çoxalması səbəbindən bu dünyanın dağılma təhlükəsi var. Biz və bizim amalımızda olan hər kəssə buna imkan verməyəcək. Cəmiyyətimizi bu insan qılığına girmiş vəhşilərdən təmizləyəcəyik. İşitirsən? Muavini bir söz deməyib başını yana çevirdi. O da elə bu gün burada olan hər kəs də gördükləri mənzərədən dəhşətə gəlmişdilər. Lakin indi soyuqqanlı olmaq lazımdı. Bir müddət sonra İlyas da yavaş-yavaş özünü əl almağa bacardı. İlçə olaraq yanlarında məyitlə işləyən həkim ekspertdən soruşdu. İlan harasından sancıb və təxminən neçə saat əvvəl? Həkim əlini üzətdi. İlan sinə nahiyəsindən sancıb. Bədən temperaturuna və bəzi başqa əlamətlərə görə hadisənin təxminən gecə saat 2 ilə 3 arasında törədilməsinə deyə bilərik. Ancaq deyəsən o ilan zəhrinin təsirindən ölməyib. İlyas təəccübləndi. Bəs nəyə görə öldü? Fikirimcə ilanı görüncə ya da ilan üstünə şığıyarkən qorxudan ürəyi dayanıb. Üzdə olan simptomlar hələlik bunu deyir. Ancaq tam müayinədən sonra dəqiqliklə bilinər. Məlum ilan isə işini bitirib bu istiqamətdə sürünmüşdü. Bəzi yumşaq torpaq yerlər üzərində izi açıq-aydın qalıb. Bu qəlibə fiqur şəklində düzülən şamların da bəziləri yarıda sönüb. İlyas daha bir şey soruşmayıb, yavaş-yavaş ətrafı gəzməyə və hər tərəfə diqqət etməyə başladı. Muvani də indiyədək əldə olanlar barəsində məruzə etməyin zəruriliyini anlayıb, onun yanına getdi. Professorun meytini ilc olaraq təxminən saat 10:25-də bax o qıraqda durub bizimkiləri ifadə verən Bakıdan Pirə ziyarətə gəlmiş ərərvad və onların oğlu dağın zirvəsində ziyarətdə olarkən görüblər. Onlar uzaqdan dağın bu üzündəki bu qeyri-adi mənzərəni, qırmızı paltarlı birinin yerdə oturaraq tərpənmədiyini görüb bura yaxınlaşmış və dərhal sonra 102-yə zəng vurmuşdular. İlyas müavini göstərən tərəfə baxıb soruşdu. Bəs oğulları hansı? Axı yanlarında duran digəri heç də övladlarına bənzəmir. Demək olar ki, bu kişilər həmyaşıdlar. O amilin övladı deyil. Digərinin adı Aqşindir. Təxminən 10 dəqiqə onlardan sonra o da dağın başına ziyarətə qalxmış və bu mənzərəni görüb o da nə baş verdiyini bilmək üçün onlardan sonra bura gəlmişdi. Amil və Gülnazın orta məktəb şagirdə olan oğlunu bu vəhşi mənzərəni seyr etməsindeyə bir polis nəfəri ilə dağın digər tərəfindəki magistral yolun kənarında saxladıqları öz maşınlarının yanına göndərdik. Bəs professorun şəxsiyyətini belə tez necə müəyyən etdiniz? Bu adamlardan kimsə onu tanıyırdı? Yox, onların heç biri professora tanımır. İdman gödəycəsinin iç və ağzı bağlı cibində sürüşcülük vəsiqəsi və maşının texniki pasportu var idi. Ondan bildik kim olduğunu. Maraqlıdır. Adətən çox adam bu sənədləri maşında saxlayır. Elədir. Ancaq elələri də var ki, sənədlərini gecələr maşında saxlanır. Uğurlanmasından qorxur. İndiyədək nə qədər maşını həyətlərdə qaraət etdilər. Sən də düz deyirsən. Lakin cibində maşının sənədləri ilə stadiyonda qaçmaq bir az qeyri-adi idi. Hə. Ancaq ola bilsin ki, o stadiyonda qaçandan və maşına oturandan sonra sənədləri maşından götürərək cibinə qoymuş. Və məs bundan sonra maşını ilə bir yerdə uğurlanmışdı. Çox cuman yenə efir yağı vasitəsi ilə huşsuz hala gətirilərək. Bəlkə də o stadiyonda qaçarkən qatil artıq maşının qapılarını bildiyi üsulla açıb arxa oturacaqda gizlənmişdi. Trassoloqlar maşının hər 4 qapısının açar yerlərini söküb işləyəcəklər. Əgər qapılar pultla deyil və açar yerinə maşının öz açarı yox, başqa yad cisim salınaraq açılmışsa Həmin cismin açar yerlərində əmələ gətirdiyi qeyri-standart cızıqları mikroskop altında kriminalistlərimiz mütləq görəcəklər. Maşın yandırılsa da, onun dəmir korpusu və qapıları əsasən də açar yerləri tam yanaraq məhf olmadığına görə, ekspertlərin bu suala aydınlıq gətirməsi ehtimalı yüksəkdir. Ya da sənədlər elə əvvəldən onun açarla bağlı cibində olmuş Və Fidan xanım maşının qapılarını özü açandan dərhal sonra qatil əlində efir yağına bulaşdırılmış əski parçası ilə ona arxadan yaxınlaşmışdır. Bu barədə hələlik elimizdə olan fərziyyələr bunlardır. İlyas istehsa ilə gülümsədi. Deməyəllər ki, yenə eyni ssenari, hə? Hə. Fidan Bäşirova Bakıda Xətai rayonunda olan evinin yaxınlığındakı qaraşların arxasında yerləşən Sovet dövründən qalmış stadiyonda həftənin tək günləri, axşam vaxtları hava qaralmağa başlayan zamanlarda təxminən saat 8-9 arası həmişə qaçırmış. Yaxın işi ilə əlaqədar idman üçün uyğun olan vaxtı belə imiş. Maşını da adətə üzrə həmişə çox da işıqlanmayan qarajların yanında saxlayarmış. Həmin yerdə olan təzə təkər izləri Bu dəfədə professorun yenə eyni qaydada hərəkət etməsini göstərir. İzləri tutuşdurandan sonra orada durmuş maşının professorə məxsus olmasına tam əmin ola bilərik. Qatil professoru da buraya onun öz maşınında gətirib. Ancaq bu dəfə maşını haradasa aşırmayıb. Maşını bu dəfə bax o kiçik təpəliyin arxasında nisbətən gizlin bir yerdə od vuraraq yandırıb. Çox güman bunu da maşında təsadüfən ondan qala biləcək hər hansı bir izin itirilməsi üçün edib. Bəşirovanın evlərində bilirlər, bilirlər. Mayor Qəribov da bir qrupda professorun Bakıdakı evlərində və stadionun ətrafında işləyir. Rabitə əlaqəsi ilə bəzi vacib məlumatlar da artıq bizə o verib. Fidanın 46 yaşı və universitetdə tələbələr olan 2 övladı var. Bir oğlu, bir qızı. Əri 5 il bundan əvvəl xəstəlikdən rəhmətə gedib. Özünün valideynləri də Bakının Ramanı qəsəbəsində yaşayırlar. Hər kəsə xəbər verilib. Onlar dəfn üçün hazırlanırlar. Atası və oğlu gəlib çıxıblar. Onları zorla sakitləşdirdik. Oğluna bu dəhşəti göstərməyib. İndi pirin yanında gözləyən təcili tibbi yardım maşınında iynə vurub bir tər yuxuya vermişdir. Qoca atasını və onunla gələn bir neçə qohumlarını da polis nəfərləri orada saxlayıb sakitləşdirməyə çalışırlar. İlyas və onunla birlikdə muavini ətrafda gəzə-gəzişərək artıq qəsəbəyə aparan asfalt yola qədər gəlib çıxmışdılar. İlyas muavini ilə söhbət etməsinə baxmayaraq, fikri və diqqəti həm də ətrafda baxdığı hər kəlün dibində idi. O, ona qəribə gələcək nə isə axtarışında olsa da, hər ikə ətrafda olan heç nə onu təəccübləndirməmişdi. Bu dəhşətli qatili saxlamaq üçün isə vaxt demək olar ki, yox idi. İndi 2-3 kişiyi eyni zamanda görmək zamanı idi. Bəs kinoloqlar? İtlər də birizə düşə bilmədi. Yox. İtlər keçən dəfə ağ suda müəyyən yerə qədər qatirin izini sürə bildilərsə, bu dəfə hadisə yerindən və maşının içindən heç bir iz, ilanın izini belə götürə bilmədilər. Deyəsən bu dəfə hadisəni törədəndən sonra ətrafa itin beynini qarışdıran məlum paraşoqdan səpilib. Ekspert rəylərindən sonra bunu da dəqiq bilərik. Deməli bu iblis ələ keçməmək üçün hər bir addımını planlaşdırır və bizim səhə üzrə bu qədər məlumatlıdır. Elə görünür. Polkovnik və müavini qayıdaraq gəlib professorun məyitini görmüş şahidlərin yanına çatdılar. Amil, Arvada Gülnaz və sonradan yanlarına gəlmiş qonşu kəsəbə sakini Akşin çox yorğun görünürdülər. Onlardan artıq ilkin ifadələr alınmışdı. Polkovnik Ocaqov onların hər birini diqqətlə nəzərdən keçirib salamlaşdı və onları bu qədər vaxt gözlətdiklərinə görə üzr istədi. O ilk olaraq Amilə baxdı. Bu mənzərəni haradan gördünüz? amil əlinə dağ tərəf zattı. Biz bakıda yaşayırıq və ailəlicə hər il bu pir ziyarətə gəlirik. Hər dəfə də cığırla dağın başına qalxırıq. Bu gün səhər saat 10 radələrində yenə o zirvəyə qalxanda bu mənzərəni görüb ailəlicə bura gəldik. Bu mənzərə oradan çox aydın görünür. İlyas indi də axşınə baxdı. O nisbətən nimdaş paltarda olması onun şəhərdən gəlmədiyini deyirdi. Ona təxminən 50 yaş vermək olardı. Ancaq orta boylu bu adam sağlam bir nə oxşuyurdu. Bəs siz? Elə mən də bu yoldaşlardan sonra Xızır peyğəmbərimizin ayağı təyidiyi bu müqəddəs yeri ziyarət etmək üçün o dağa qalxdım. Və oradan bu mənzərəni görüb burada kiməsə kömək lazım olmasını düşünərək mən də gəldim. Ancaq gecə idi. Yasıq arvad çoxdan ölmüş. Mən çatana qədər bu yoldaş artıq polisa zəng də vurmuşdu. Polis gələnədək biz burada olan heç nəyə əl vurmadıq. Lakin bu vəhşiliyi törədənin tapmaq üçün birlikdə ətraf ərazidə bir xeyli gəzdik. Kəş ki bu yazıq qadını bu günə salana tutaydıq. Onunla haqq hesabı da siz gələndə də özümüz çəkərdik. O yumruqlarını möhkəm sıxmış. Deyəsən professorun faciəsi bu insanları da həddətləndirmişdi. Axşın davam etdi. Ancaq heç kimi görmədik. Yalnız o təpənin dalında bir maşın vardı. O da ki yandırılmışdı deyə biz yaxın gedib heç nəyə toxunmadıq. Düz eləmisiniz. Bəs siz hardan gəlmisiniz? Geyiminizdən şəhərliyə oxşamırsınız. Mən buradan təxminən 6-7 kilometr uzaqlıqda, o təpənin arxasında yerləşən quşçu qəsəbəsində oluram. Bu piridə demək olar ki, hər az ziyarət edirəm. Hər dəfə də bu dağın başına qalxırsınız? Axı sizin yaşda olan birinə hər dəfə 500 metr yoxuş məsafəni qalxmaq əziyyət olar. Eh, yoldaş rəis. Şəriyyətimizdə də var. Hər bir ziyarət çətinlikləri ilə şəfqətләнər. Hələ ki canımda güc var, bu zirvəyə həmişə qalxacam. Düzdür, vaxtında sona qədər hərbi xidmətimi çəkə bilmədim. Ancaq biz əskərlikdə bundan daha hündür, daha çətin yerlərə qalxmağa öyrədirdilər. Hələ ki o təcrübə və canımda güc var, bu zirvəyə həmişə qalxacam. Ondakı bu müqəddəs dağa qalxmağa nəfəsim çatmaz, bax o zaman pir otağını ziyarət etməklə kifayətlənəcəm. Bəs əskərliyinin yaz çəkdin? Mənim əskərliyim rusun vaxtına düşmüşdü. 11 iləki xidmət edirdim. Meşədəki təlim vaxtı silahlı qaçarkən gözümün içini ağacın çox aşağı salanmış bir budağı zədələdi. O zaman görmə qabiliyyətimin bir hissəsini itirdiyimi görə eyva buraxıldım. Ancaq istə rahatı günlər, istərsə də bura ziyarətə gəlmə vaxtlarımda yaradana şükür edirəm. Axı bundan da pis ola bilərdi. Axı məndən də çətin durumda, əli ayağı olmayanlar, ya da əbədi kör olub dünya işığına həsrət qalan insanlar var bu dünyada. İlyas dərindən nəfəs alaraq başının işarəsi ilə aksi ilə həm fikir olduğunu bildirərək bu dəfə Amirə baxdı. "Yaxşı, bura ilk siz geldiniz. Bəlkə buralarda sizə şübhəli, qəribə gələn nə isə görmüsünüz. Bəlkə hansısa səslər eşitmisiniz?" Amir bir müddət fikirləşib çiyinlərini çəkdi. "Hə, ilk olaraq bura biz gəldik. Ancaq nə bir adam gördük, nə də bir qəribə səs eşitdik. Sonra da bu adam ziyarətçi tərəfdən biz gələn cığırla gəldi." Birlikdə biraz üzərlənib ətrafı da gəzdik. Ancaq o kiçik təpənin arxasındakı yanmış maşından başqa qəribə heç nəyə və heç kimə rast gəlmədik. Ocaqov onlara təşəkkür edib ayrıldı və müavinə onların getməsi üçün tapşırıq verdi. Qoy getsinlər. Nə qədər vaxta uşaqları da maşında gözləyir. Lakin möhkəm tapşırın. İstintaq sirli olduğunu yaxşıca başa salın. Burada gördükləri barədə kənarda bir kəlmə belə danışmamaları üçün məsuliyyət daşıdıqlarını izah edim. Əsasən də qoy amil oğlunu təkrar-təkrar bu barədə başa salsın. Telefon və ünvanlarını artıq bilirik. Lazım olsa yenidən çağırarıq. Biz artıq bu barədə onlara ciddi xəbərdarlıq etmişik və imza atdıraraq daşıdıqları məsuliyyəti başa salmışıq, yoldaş polkovnik. Amma əlavə olaraq yenə tapşıraram. Müavin şahidlər göndərmək üçün geri qayıtdı. İlyas yenidən professorun meytinin yanına yaxınlaşaraq, eyni ilə rəssamın qətlində olduğu kimi, qəribə fiqur şəklində düzülmüş şamlara, arxadakı kiçik gölməçəyə, aydın səmaya və artıq əlləri və ayaqları açılaraq yerə uzadılmış yasıq professor xanımə baxıb fikirləşdi. Bəlkə həqiqətən bu dəhşətli ritualı yerinə yetirməyə su bir də bədirlənmiş ay işığı lazımdır. Bəlkə həqiqətən qatil Ağsu da rəssamı məhz ona görə bataqlığın kənarında öldürmüşdü. Görəsən belə bir ritual hansı icmanın qanunlarındadır? Axı MTN neçə gündür araşdırmasına baxmayaraq bu barədə heç bir məlumat əldə edə bilməyib. Bu necə işdir? Müavini şahidlər yola salıb İlyasın yanına qayıtdı. Ocaqov ona baxıb fikirlə fikirlə soruşdu. Bəs professor xanımın rəssam Lətiflə hər hansı bir əlaqəsi barədə məlumat varmı? Axı hər iki qətlin eyni cür, eyni imza ilə törədilməsi Başqa sözlə desək, onların eyni biri və ya birləri tərəfindən öldürülməsi göz qabağındadır. Biri olan halda çox güman Ağsu da qətlə yetirilən rəssam Lətiflə indi burada cansız uzanmış Fidanın arasında da bir əlaqə var demək. Biz də bu barədə öyrənməyə çalışmışıq. Lakin Bakıda işləyən qrup hələçi bu yöndə bir məlumat əldə edə bilməyib. Yaxınlarından hələlik tək atası ilə danışmışam. O Lətifi tanımır. Professorun mobil telefonu maşında idi. Ancaq telefon yanaraq tam yararsız hala düşdüyündən telefonda qeyd olunan nömrələrə baxıb Lətifin nömrəsini ora daxtarmaq mümkün deyil. Ona görə də yəqin ki, bu ən vacib sualı biraz gec. Telefon şirkətlərindən ona və ya ondan edilən zənglər barədə məlumatları alandan sonra aydınlıq gətirə bilərik. Amma fikrimcə Lətiflə professoru eyni cür öldürülmələrindən başqa birləşdirən daha bir ümumi məqam var. Hansı məqam? Onların bu həyata olan baxış bucaqları Onların ikisi də cahilliyə, insanların kütləvi şəkildə ideoloji sahədə aldatılaraq təsir altına salınmasına, adamların kütləvi şəkildə məişətdə aldatılaraq soyulmasına qarşı idilər və bunu çox açıq şəkildə bildirirdilər. Nə qədər çətin olsa da, bir az əvvəl professorun atası ilə bu barədə söhbət edə bildim. Bu yaxınlarda Fidan Bəşirova televiziyada gedən bir verilişdə bu barədə kəskin tənqidi çıxışda etmişdi. O konkret olaraq hansısa bir dini sektanın və ya icmanın fəaliyyətini tənqid etmişdimi? Atasının dediyinə görə yox. Sadəcə olaraq insanların kütləvi şəkildə istər ideoloji sahədə, istərsə də mənəhiyyətdə necə təsir altına salınması və adaldılmasından danışaraq, bu nədənləri ümumi şəkildə kəskin tənqid etmiş. İnsanların bu fırıldaqçılara aldanmaması üçün çoxlu dəyərli məsləhətlər vermişdi. O bunu təkcə televiziyada deyil, Eyinə Lətif kimi olduğu istənilən hər bir kiçik auditoriyada da edirmiş. O verlişin video yasına baxmaq lazım olacaq. Professorun mobil və ev telefon nömrələrini öyrəndinizmi? Hə, atasından soruşdum. Və Lətifə gələn və ya ondan gedən zənglər arasında axtarsın deyə bu nömrələri artıq Ağsuda işləyən müstəntiq Dağlar Həşimoğluva göndərmişəm. İlyas bir də çənöv ətrafı diqqətlə seyr etdi. Artıq meydan aparacaq ayrı tip maşına yaxınlaşmış. Və professorun näşini indi maşına qoyurdular. O qolundakı saatə baxdı. Siz davam edin. Mən professorun yaşadığı evə və uğurlandığı ehtimal olunan Bakıdakı stadionun ətrafına da baxacağam. Sonra da General Hüseynovun yanına getməliyəm. İndi orada vəziyyətin necə olmasını tək Allah bilir. Artıq axşam saat 9-a qalırdı. İlyas Bakıda Baş prokurorluğun həyətində maşından düşüb, yorğun arxın pillələri qalxan vaxt telefon zəng çaldı. Ekranda Həşimovun nömrəsini görüncə, Axsu da vacib bir gəlişmə olduğunu anlayaraq İlyas ayaq saxlayıb tez telefon açdı. "Eşitirəm Həşimov. Axşamınız xeyir yoldaş polkovnik. Salam dağlar. Şahpasla bağlı bir xəbər mi var?" "Var. Tapdıq onu." İlyas bir an danışmağa tərəddüd etdi. "Yoxsa? Xeyr, xeyr. O sağdır." Siz tapdınız, yoxsa özü tapıldı? Təxminən 30-40 dəqiqə əvvəl onun sürüsünü saxladığı pəyədən xeyli uzaqlıqda bir silindrumlu dərənin dibində hərçinsiz vəziyyətdə axtarışa çıxan polis nəfərləri tapdılar. Oradan da Birbaş rayon xəstəxanasına gətiriblər. Deyəsən silindrumlu dərəyə yuvarlanaraq başı daşa dəyib. Ancaq sağdır. Həkimlər onun bədənindəki sıyrıntı və hematomaların həyatı üçün təhlükəli olmadığını deyirlər. Lakin daşa dəyərək aldığı və onun komaya salan yarası barədə dəqiq hələ bir şey deməyiblər. Beynindəki durum tomoqrafiya və bəzi başqa analizlərdən sonra bəlli olacaq. O indi reanimasiyadadır. Onun nə vaxt özünə gəlib, bizə iki gün harada olması və ora necə düşdüyü barədə bir söz deyəcəyi barədə nəsə demək istəyə mümkün deyil. Onun tərəyə yuvarlandığı təxmin olunan yerdə ekspertlər işləyir. Orada mübarizə əlamətləri olmasa da, əlavə daha bir təzə ayaq izi var. Bu iz barədə həmin gün Lətif öldürülən yerdəki tapılan kənar ayaq izləri ilə tutuşdurulması barədə nəticələr yəqin sabah hazır olacaq. Telefonun o başından səs yenə biraz gec gəldi. Olsun. Pis xəbər ən pis xəbərdən yenə yaxşıdır. Onu xəstəxanada tək qoyma. Sizin nəzarətinizdə olsun. Bəs vəzirdən nə xəbər? Gəlib çıxandan sonra danışdınmı onunla? Axtarışları nə vaxt keçirəcəksiniz? Bunun üçün məhkəmədən icazə ala bildinizmi? Şəhpas buradan çıxana dək polis nəzarətində olacaq. Vəzir də gəlib çıxdı. Dediyi kimi Bakıdakı xəstə balacının yanındaymış. Bunu yoxladıq. Ancaq professor Əşirəvanın öldürüldüyü keçən gecə üçün tək alibisi yenə arvadı Taniyadır. Dədiyinə görə axırıncı dəfə dünən axşamüstü saat 6-radələrində xəstəxanadan çıxaraq indi hələlik boş qalan qaynanası gələ getmiş və gecəni də arvadə ilə orada keçirmişdi. Qayınanası isə gecənə xəstə qızının yanında qalmışdı. Bu gün səhər 10 dərəcələrində avtovağzaltdan avtobuslar rayona yolə düşmüşdü. Sanksiyalarda hazırdı. Sabah səhər hər üç evdə axtarışlara başlayacağıq. Tanya hələ də Bakıda olduğuna görə onunla bu barədə danışa bilməmişik. Yaxşı. Bəs professor xanımın telefon nömrələrindən bir şey çıxdı mı? Onun Lətiflə hər hansı bir əlaqələri olması barədə bir şeylər öyrənə bildinizmi? Lətvin mobil telefonunun yaddaşında və mobil telefon şirkətlərindən indiyərək olan çıxarışlarda Baxşalıyevanın telefon nömrələri yoxdur. Bu gün başımız Şahbazla çox qarışdığından bu barədə hələlik ancaq bunlara demək olar. Ən qısa zamanda başqa yolları da dəniyib bu vacib. Onlar arasında əlaqə məsələsinin ağ su hissəsinə aydınlıq gətirməyə çalışacağıq. Artıq professorun şəklini də Mayor Qəribov telefonuma göndərib. Bu tərəflərdə kiminsə onu tanımasını da öyrənməyə çalışacağıq. Yaxşı Həsimov, çalışın. Ancaq bunu bilin ki, vaxt yoxdur. O iblis azadlıqdadakən insanların həyatı təhlükədadır. Kim bilir? O vəhşi indi kimin faciəsini hazırlayır. Ən kiçik gəlişmələr, sizə qeyri-adi gələn istənilən xırdalıqlar barədə belə məni məlumatlandırın. Tanya Bacıda ikən səhər idarəyə çağırtdırıb özüm onunla danışacağam. Oldu yoldaş balkovnik. İlyas telefonu cibinə qoyub çərkeşdi liftə girərək General Hüseynovun iş otağı yerləşən 5-ci mərtəbənin düyməsini bastı. Neçə gündür ki, Çiçəyin fikirləri dağıdılmağa indi. Həşimovun ard-arda onu dindirməsi, onu kitab məsələsi ilə bağlı yalan söylədiyi üçün hədləmələri bu məğrur qadını hələ sındırmasa da, artıq tarazlıqdan çıxarmaq üzrə idi. Bu günlər ərzində onun içində əsl bir müharibə başlamışdı. Bu müharibəni aparan tərəflərdən biri uşaqlıqdan valideynləri və müəllimləri tərəfindən beynində yaradılmış düzlülük və məsuliyyət hissi, digər tərəfsə sonralar qəlbinə ilahi qüvvə tərəfindən yerləşdirilmiş və hələ də olanlardan sönməyərək ümidlə kösərən şahpasa olan sevgi istiyi idi. Şahpas onu bağışlamasa da, çiçək öz səhfini anlamış, şərqin bir kənd yerində özünü qərbin ən müasir şəhərli qızı kimi aparmasına görə cəzasının nə vaxta bitəcəyinə Şahpasın onun bu səhfinin nə vaxtsa başlayaraq yenidən öz istiyuvasına atası sağ içən yetim qalmış oğlunun yanına qayıdacağına daim inanmışdı. Məhz bu inam idi ayrılandan sonra onu ayaq üstə tutan. Onu həyatın ən ağır ayrılıq zərbəsinə tap gətirməyə köməkdən. Ancaq həmin gün, həmin saat, həmin dəqiqə gəlmirdi ki, gəlmirdi. Süccək kənd yerində olsa da, həm də çox sevdiyi kitabların əhatəsində böyümüş. Və onu daha müasir edən də elə o kitablar olmuşdu. Ancaq bir il qabaq Buludxanlıya rəsmini çəkdirmək fikrinə onu bu kitablar deyil. Elə eyni məqsədlə Ağsuya gəlmiş bir xanım salmışdı. Bakıdan gəlmiş professor qadın rəsmini lətifə çəkdirmək üçün bu tərəflərdə bir neçə gün qalıb, kitabxanaya da bir neçə dəfə gələrək çiçəklə tanış olmuş. Və onlar bu barədə söhbət edəndən sonra çiçək də eyni fikrə düşmüşdü. Sonunda ailəsinin dağılacağını isə heç düşünməmişdi. Ancaq o ümid və şahpaza olan sevgi hissləri hələ də yaşayır. Müstəntiq Həşimbəyovun kəskin sualları və konkret məsuliyyətə cəlb etmə hədələri ilə vuruşan da deyəsən elə bu hisslər idi. Yoxsa zəif bir qızın ağır işlər üzrə istintaq idarəsinə müstəntiqi qarşısında bu qədər dözməsi ondan kitab barədə bildiklərini gizlətməsi mümkün ola bilməzdi. Lakin bütün bunlara baxmayaraq, içindəki məsuliyyət Və insanlığa olan dərin hörmət hissləri də bu saf qadının təmiz vicdanını zaman-zaman öz mən gənəsində sıxıb ağrıdırdı. Lətifə yaxından tanıdığı, onun rəsmini çəkərkən onunla həm söhbət olduğu zamanlarda onu yaxşı biri olması, insanlığa düzgün yol göstərən biri olması qənaətinə gəlmişdi. İndi isə bu insana öldürmüşdülər və qatilin qəlbində sevgisini gəzdirdiyi, evdə isə övladını böyüttüyü şahpas olma ehtimalı var idi. Ən dəhşətlisi isə şahpasın bunu çüçəyə görə etməsi ehtimalı idi. Əgər bu belə idisə, deməli burada ən böyük günahçı elə çüçəyin özü idi. Kitabxanaçı qızı gəldiyi son qənaətindən dəhşət bürüdü. O istəmədi şahpasının və dolayısıyla özünün Lətvin qatil olmasını heç istəmədi. Və dərhal şahpaza bəraət qazandırmaq üçün beynində müxtəlif fikirlər yaranmağa başladı. Ancaq şahpasın son qəfil gəlişi və kitab məsələsi bu fikirləri inkişaf ettirərək əsaslandırmasına məhəl olurdu. Axı ah, o kitabın Lətvin ölümü ilə nə əlaqəsi ola bilərdi? Birdən susa yerinə atıldı. Axı ah, o kitabda orta əsr işgəncələrindən bəhs olunurdu. Bu, bu nə demək idi? Deməli Lətfi həm də işgəncə verərək öldürüblər? Demək sən o kitabı bu səbəbdən oxurdun? Yox. Yox şahpas, yox. Ayər bunu sanətmisənsə, Nə səni. Nə də ki özümü başlayacım. Tüşeyin başındakı bu dəhşətli fikirlər dolaşan zaman onun rəfiqəsi Səmaya gəlib çıxdı. Tüşey onunla fikirliv-fikirliv qucaqlaşıb görüşdü. Səmaya da bu gün nəsə həmşəki kimi üzü gülüşlə dolu değildi. Ancaq o, bu gün rəfiqəsi Tüşeyə görə həmşəki təbəssümnü gizlətmiş və rəfiqəsinə həyən olmağa gəlmişdi. Çünki Tüşeyin ümidləri barədə ən çox o bilirdi. Necəsən Tüçək? Ora getməyəcəksən? Sə təcərrübləndi. Hara? Səmayıt çayın hələ xəbərsiz olduğunu indi anladı. Lakin keç tez o da bu barədə bilməli idi. Deyirlər Şahpas dünən axşamdan xəstəxanada, komadadır. Elə bildim sən bilirsən. Sanki çayın içində bir qəsrəğə, bir tufan baş qaldırdı. O özünü ayaq üstə zorla saxladı. Sən nə danışırsan? Ona nə olub? Deyirlər bir neçə günmüş dərəyə yığılmış. Başı daşa dəyib. Ancaq səmaə sözünün ardını gətirə bilmədi. Ciçək sanki bir quş olub kitabxanada danışdı. Ciçək rayon mərkəz xəstəxanasının qabağında taksidən düşüb ildırım sürəti ilə içəri daxil oldu. Latın qəbul otağına qədər gedib çıxa bilmədi. Elə dəhliisdə onu müstəntiq Həşimov qarşıladı. İndi heç yerə değildi bu görüşün. Ciçək salam verib keçmək istəyəndə dağlar onu saxladı. Dayan Süəyxanım. Onsuz da özündə deyil hələ. Reanimasiyadadır içəri buraxmayacaqlar. Çiçək diyandı və bir anda anladı ki, nələr baş verdiyi barədə ən çox məlumatlı olan adam elə qarşısındadır. "Nə olub yoldaş müstəntiq? Vəziyyət necədir? Necə baş verir bu hadisə? Kim edib bunu?" Həşimov onu sakitləşdirməyə çalışdı. "Sakit olun Çiçək xanım, sakit olun. İndicə analizlərin cavabı çıxdı. Şəhbaz yaşayacaq. Çox qısa müddətdə də özünə gəlməlidir. Narahat olmayın." Bu hadisənin necə baş verməsi hələlik bizim üçün də qaranlıqdır. Bu cavab çiçək üçün azlıq etdi. O yenə və daha hocaдан soruşmaq istədi. Axı, dağlar onun sözünü kəsdil. "Dedim ki, sakit olun. Gəlin çölə çıxaq. Burada başqaları da var və biz indi onları narahat edirik." Çiçək yavaş-yavaş özünə gəlməyə başladı. Onlar birlikdə çıxıb xəstəxananın qabağındakı kiçik xiyaban tərəfə getdilər. Xiyabana çatar-çatmaz çiçək yenə suallarını yağtdırdı. Həşimovsa bu gün çox təmkinli idi. O vəziyyəti anlayır və çiçəyin içindəki yanğılı sevgi hisslərini indi çılpaqlığı ilə daha aydın görürdü. Dədiyim kimi, onun həyatı artıq təhlükədə deyil. Ancaq əsl təhlükənin harada olmasını biz də bilmirik. Bağ çiçək. Neçə gündür səninlə bu hər dildə danışdım. Səni başa salmağa çalışdım, lakin anlamadın. İndi gördüm niyə anlamadığını. Fə əvəzində mən səni anlayıram. Sən də dərk et artıq. Biz Lətvin qatilini tapmayana qədər bu cür hadisələr. Hələ bundan da dəhşətləri baş verəcək. Növbəti dəfə kimin komaya düşəcəyi və ya bu dünyadan vədəsiz gedəcəyi isə bəlli olmaz. Sən isə bizə kömək etmək istəmirsən. Çiçəklər hal özünü əl almağa çalışdı. Bu məqamda da yenə hücum taktikasını seçiniz, hə? Yox. Biz bura kiməsə hücum etməyə gəlmədik. Biz Lətvin qatilini və bəlkə həm də şahbazı bu vəziyyətə salan birini axtarırıq. Siz isə bizə kömək etmək istəmirsiniz. Sıçəs susub bir söz demədi. Həşimov isə davam etdi. Yaxşı. Kitab məsələsi qalsın sonraya. Sizə əvvəl heç nə bir verm heç vermədiyim 2 sual verəcəm. Əgər o suallara da düzgün cavab verməsəniz, bilin ki, mənim üçün sizinlə Lətvin qatlı arasında heç bir fərq olmaz. Çiçək qəddini düzəltməyə çalışdı. Eşidirəm sizi. Əgər Lətvi məlum səbəbdən şahbaz şahpas öldürübsə, Onu bağlayacaqsınızmı? Bu suala çiçəyin cavabı hazırdır. Əgər belədirsə, onda şahbazı bağlayıb bağışlamamağı ancaq siz qərar verərsiniz. Buna mənim mənəvi haqqım olmayacaq. Niyə? Çünki onda mən ilk öncə özümü bağlamayacam. Yaxşı. Bəs şahbaz ailəsini ataraq evdən çıxıb getməklə haqlı idimi? Yəni sənin Lətifə qısqanmasında haqlı idimi? Hər halda Lətif sizin portretiniz deyil. Öz fantaziyalara uyğun Romantik bir şəklinizi çəkmişdi. Biz istintaq sirlərini qorumağa yaxşı bacarırıq. Əgər bu bir sirdirsə, aramızda qalacağından arxayın ola bilərsiniz. Çiçək başını kənara çəkdi. Ancaq səsindəki qətiyyət azalmadı. Yox, şahpas adlı deyildi. Başqa sualımız qaldı. Müstəntiq gözlərini kənarda bitən xam çınarın gövdəsinə tikdi və bir müddət sonra dedi. Yaxşı get. Ancaq çərik keçmə. Keçmiş qaynatan da ordadadır. Yəqin onunla da belə zamanda və belə yerdə görüşmək istəməzsən. Çiçək sakitcə geri çevrilib, yavaş addımlarla dayanacağı tərəf yönəldi. O bura necə gəldiyini indi-indi anlamağa başladı. Həşimov isə hələ də gözlərini ağzından çəkməmiş, getdiyi fikirdən ayılmamışdı. O birdən çönüb hələ oradan çox da uzaqlaşmamış kitabxanaçı qıza səsləndi. "Çiçək, dayan." Çiçək çönüb arxaya baxdı. Dağlar yeyin addımlarla gəlib ona çatdı və əlindəki portfeli açıp oradan bir şəkil çıxardı və çiçəyə uzatdı. Bu xanımı tanıyırsanmı? Şəkli görəndə çiçəyin üzündəki kədər hissi daha da çoxaldı. Onu da tapdınız demək. İndi onu da günahlandıracaqsınız? Kimdir ki bu adam? Bəstər oyun oynadınız yoldaş müstəmtik. Əgər bilmirdinizsə ki, o vaxt məni lətifə rəsmimi çəkdirməyə professor Fidan xanım sövq edib. Onda haradan idi onun şəkli sizdə? Dolambaç yollar Professorun qətlindən də 3 gün keçdi. Ancaq yenə izlərlə bunlara törədən iblisin müəyyən etmək olmadı. Vəziyyət hər səhər daha da gərginləşirdi. Çünki hər an yenə kiminsə kobra ilə qarşı-qarşıya qalaraq gecənin bir aləmində tükürpədci qışqırıq səsinin haradan gələcəyi gözlənilirdi. Ancaq bu səsin haradan çıxacağı isə bəlli deyildi. İndi həm Lətfin, həm də Fidanın qətilləri üzrə cinayət işləri birləşdirilmiş Fəistin taqın daha effektiv və operativ aparılması üçün İlyasın rəhbərliyi etdiyi idarədə qrupun koordinasiyalı birgə işləməsi üçün ayrıca böyük bir iş otağı ayrılmışdı. Bu otaq bütün rabitə vasitələrindən tutmuş, hadisə baş verən yerlərin xəritələri, işdə adı keçən şübhəlilər və şahidlərin şəkilləri bəlkədilmiş lövhələrlə, monitor və kompüterlərlə Qrup üzvlərinin hər birinin işləməsi üçün ayrı masalara də bütün avadanlıqlarla təmin olunmuşdu. Daxili İşlər Nazirliyindən ayrılmış ən yaxşı əməliyyatçıların rəhbərliyi ilə bir polis bölməsi də istintaq dövrü üçün qrupun sərəncamına verilmiş və hər an fəaliyyətə başlamaq üçün hazır idi. Bundan əlavə, bütün rayon polis idarələri də hər an İblisin Yeni Törədə biləcəyi bir qətlin qabağını almaq üçün, demək olar ki, gücləndirilmiş iş rejimində işləyirdi. Laçın bunlar yetmirdi. Bu hiyləgər və acımasız iblisin izininə düşmək üçün ilk öncə ondan daha zəki düşünə bilən bir beyinə malik istintaqçı lazım idi. İlyas otağa girəndə içəridəkilər ayağa qalxdı. O professorun qətlindən sonra ilk dəfə etdiyi kimi hamını bir yerə yığmışdı. Bugünkü müşavirəyə Ağsu rayon prokuroru polkovnik Qarayev də dəvətli idi. Müstəntiqlər polkovnik leytnan Dağlar Həşimov, mayor Teymuroslanov, psixoloq kapitan Şəhlı Aslanova. Daxili İşlər və Milli Təhlükəsizlik Nazirliyindən ayrılmış əməkdaşların diqqəti indi Ocaqovda idi. Polkovnik əlindəki kitabçanı masanın üzərinə qoyub, həmkarlarını əyləşmək üçün işarə edərək, özü yerində oturmayıb, hamı onu yaxşı eşitsin deyə mərkəzə keçdi və fikirləri ilə bölüşüb lazımi tapşırıqlarını verməyə başladı. Hamımız yaxşı bilirik ki, vəziyyət nə yerdədir. Ən pis olan da od ki, qatil və ya qatillərin professorun qətlindən sonra durub durmayacaqları bəlli deyil. Hadisənin dəhşət saçan tərəflərini də çox çətinliklə gizli saxlayırıq. Növbətə vəhşi faciəni törətməmiş. Onu hələ keçirmək üçün indi daha sürətli fikirləşməli, ancaq tələsib səhv də etməməliyik. Yuxarıdan isə elə hey tələstrilər. Ümumi vəziyyət belədir və göründüyü kimi çox pisdir. İndi isə konkret faktlara keçək. Fidan xanımın qətlindən sonra artıq bəzi məqamlara aydınlıq gətirilib. Ekspertlərin bir neçə istiqamət üzrə aydınlıq gətirdiyi suallar bunlardır. Stadionun yanında tapılan təkər izləri onu deyir ki, həqiqətən həmin axşam professor maşınını təxmin etdiyimiz yerdə saxlamışdı. Ekspert trassoloqlar da maşının arxa sağ qapısındakı açar yerində mükəmməl işləyib. Məs bu qapının yad əşya ilə əvvəlcədən ustalıqla açılmasını görə bilə bilər. Demək qatil və ya qatillər Fidan xanım stadyonda qaçarkən artıq maşının arxa oturacağında oturmuşdu və ya oturmuşdular. Onun orqanizmində də efir yağı və kobra zəhəri tapılmasının məncə artıq şərhə ehtiyacı yoxdur. Ancaq Fidan bu zəhərdən deyil, ürəyin qəfil dayanmasından ölüb. Bunu da çox asan izah etmək olar. Huşu başına gələndən sonra belə bir dəhşətli vəziyyətdə bir də qabağına atılmış torbadan zəhərli ilan çıxarsa, qorxudan bu tam mümkündür. Ekspertizanın rəyində diqqət çəkən məqamlardan biri də hər çi qatil zamanı ilanın bədənə yeritdiyi zəhərin miqdarının adi hallara nisbətən həddindən çox olmasıdır. Bu onu göstərir ki, bu kobralar torbadan çıxmamış, həm də çox açıqlandırılmışlar. Çünki adi dişləmə zamanından daha çox zəhəri açıqlanmış ilanlar qurbanını axıda bilər. Demək qatil torbanın ağzını açmamış, həm də əlindəki əsayla vuraraq İlanı ona lazım olan çox acıqlı vəziyyətə gətirir. Lətifin evindən çıxarkən onun əlində əsanan olmasını yəqin ki, xatırlayırsınız. Axı nə üçün bunu edir? İlan adi sancması zamanı da insan öldürən dozada zəhər axıdır axı. Məncə bunun səbəbinin məntiqli izahı belədir. O ilk növbədə ilanın torbadan çıxandan sonra qurbanı sancmasına əmin olmaq istəyir. Çünki torbadan sakit şəkildə çıxan ilan bəzi hallarda qabağındakı insana zərər vermədən də sadəcə sürünüb oradan uzaqlaşa bilərdi. Lakin kobra çox acıqlıdırsa və özünü təhlükədə hiss edirsə, bu ehtimal çox aşağı düşür. İkinci hadisə vaxtı da eyni ritual qaydalarına əməl olunmasından danışıb tükənmək istəyə olan vaxtımızı daha da azaltmaq istəmirəm. Gəlin indi bizi düşündürəm və hələ də cavablarını bilmədiyimiz və ya, tam olaraq hələ də aydınlaşdırmadığımız suallara gələyik. İlç olaraq onu qeyd edək ki, Ağsuda vəzirin, şahbazın indi və buna qədər yaşadığı evlərində aparılan axtarışlar da heç bir nəticə vermədi. Bu evlərin heç birində diqqətimizə çəkə biləcək Lətifin və professorun qətilləri ilə bağlı ola biləcək bir dəlilə rast gəlinmədi. Ən əsas məqamlardan biri Lətiflə Fidan arasında olmuş əlaqələrdir. Əyr onların önlümlərinin səbəbləri birlikdə gördükləri hər hansı bir fəaliyyətdə idisə, buradan qatilin izini düşmək olar. Ancaq biz bu barədə hələlik yalnız bunları bilirik. Birincisi onların ikisinin də həyata baxış bucaqları eyni və hər ikisi insanların kütləvi şəkildə bu və ya digər sferada aldadılmasına qarşı idilər. İkincisi Lətif biriləvəl professor Fidan xanımın rəsmini çəkmişdi və bu əsər indiyədək professorun evindəki divarda asılıb. Deməli onlar bir-birini yaxından tanıyırdılar. Lakin onların bir-biri ilə telefon və ya əlavə başqa əlaqələri, birgə fəaliyyətləri barədə heç bir məlumat yoxdur. Bir də bizə o məlumdur ki, Şəhpasın keçmiş arifadı çiçəyi də öz rəsmini lətifə çəkdirmək üçün kitabxanada tanış olduqları həmin vaxt Ağsuya gələn Fidan xanım sövgütmüşdür. Daha doğrusu onda bu marağı oyatmış və ilk dəfə çiçəyi lətifə ilə elə onun özü ilə getmişdir. Bunu Ciçay Həşimova etiraf edib. Şahbazın da nə səbəbdən öz sevdiklərindən ayrılmasını bilirik. Deməli Şahbazın həm də Fidanı günahlandırmaqda dolayısı ilə bir səbəbi var idi. Ancaq bu səbəb biz indi bildiyimizdən daha böyük və Şahbaza bəlli ola bilərdi. Ya da belə bir səbəbin olmadığı, lakin Şahbazın bunu belə bilməsi ehtimalı da var. Hər halda adamın arvadını qısqanaraq özünü eloba içində rəsvay sanması göz önündədir. Belə məqamların bizim millət üçün necə həssas olması və istənilən birində çox böyük bir qisas hissinin yara da bilməsi isə hamımıza aydındır. Bu müəmmaları bir də Şahbazın Fidan öldürülən zaman qeyibə çəkilməsi və 2 gün sonra məlum yerdə və məlum vəziyyətdə tapılması tamamlayır. O komadan hələ tam çıxmayıb. Lakin həkimlər onda yavaş-yavaş reaksiyaların yarandığı barədə bu gün məlumat veriblər. Ortada Şahbazın öz keçmiş evindən bir kitab oğurlaması faktı da var. Laçın bunun da nə oyun olmasını hələ ki biz bilmirik. Bu yerdə İlyas müstəntiq Həşimov o baxdı. Polkovnik leytinant ayağa qalxıb köksətirdi. Yoldaş polkovnik, bütün yolları dənədi. Amma çiçəy yorada hansı kitabın olmasını? Ümumiyyətlə orada kitabın olub-olmamasını xatırlaya bilmədiyini deyib durur. O gün isə bunun səbəbini anladım. O şahbazı hələ də çox sevir və həç hansı evinə dönəcəyinə inanır. Ona görə də bu vaxtadək onu ələ vermir. İlyas müstəntiqə əyiləşmək üçün əli ilə işarət etdi, amma nəzərlərini ondan çəkmədi. Bilirsən Həşimov, istintaq, xüsusən də ən çətin işlərin istintağı zamanı, əlinə düşən ən kiçik məlumatlara görə sevindiyindən eyforiyaya qapılıb onları təstləsiz şübhəli şəxslərin arasında ortalığa atmamalsan. Əgər bu məlumatlar səni dərhal məqsədə çatdırmayacaqsa, onları lazım olan ana qədər əlindən verməməlisən. Sən hesablamalı idin. Çiçəyin də, şahpasın da bunu israrla inkar edə biləcəklərini də nəzərə almalı və belə olan halda sənin nə qazanıb, nəyi itirəcəyini düşünməli idin. Çox cuman sonunda çiçək və ya şahpas bu barədə nəsə deyəcək. Əlbəttə ki, onlar sona qədər susa bilməzlər. Lakin doğrunu mu deyəcəklər, yoxsa özlərinin işinə yarayacaq bir şeymi söyləyəcəklər? Sənin tələsməyin bizə nə verdi? günlərlə davam edən cansıxıcı təkrar-təkrar dinləmələr. Bəs itirdiyin, əgər belə davam edərsə, çox təqdirəlayiq şəkildə qazandığın əvəzsiz məlumatı verə biləcəyi qiymətli nəticəni artıq itirməyə üzrəsən. Bəlkə də bu kitab qatili aparan bir iz idi. Ancaq bu məlumat şahpas bildiyinə görə, bəlkə də bundan sonra heç bir işimizə yaramayacaq. Dağlar başını aşağı salıb səhfini və İlyasın bir çox vaxtlar bəzi bildiklərini nəyə görə son anlara dək hadisə iştirakçılarından və hətta həmkarlarından qoruyub saxladığını anladı. Və bu onun üçün çox mükəmməl bir dərs oldu. İlyas indi də nəzərlərini Həşimovdan çəkib hamiyə səsləndi. Hamımıza aiddidir. Biz də bu dəhşətli cinayətləri törədən qəddar olduğu qədər də çox ağıllı olan bu qatili ilə müharibə edək. Bu vurışmada güc üstünlüyü bizdə olsa da Hələlik o üstün vəziyyətdədir. Çünki gözə görünmür ki, biz onu vura biləyik. O isə gizləndiyi yerdən istədiyi zərbələri endirir. Ona görə də onu kölgəsində gizlədən dağı göstərəcək, əlimizə düşmüş ən kiçik dəlillərlə belə ehtiyatla davranmalıyıq. Onları adiət olduğu düşündüyümüz hadisə iştirakçılarına vaxtından əvvəl göstərmək olmaz. Belə olan halda bizə düzgün cığır göstərə biləcək, əlimizə düşən o işıq seriyəsi öz üzərimizə çevriləcək bizi daha da kör edə bilər. Bu isə yalnız iblisin işinə yarayacaqdı. İçərədəkilərin hər biri çox peşəkar istintaqçılar idilər. Ancaq bu adi, sadə və eyni zamanda çox dəyərli qaydana dəysən onlar da unutmuşdular. İlyas isə qrup üzvlərinə məsləhətlərini verməyi bitirib, yenidən real vəziyyətə qayıtdı. Daha əvvəl dediyim kimi, şəxsbəsin bu yaxınlarda özünə gələcəyi güman olunur. Bu məsələlərə də o zaman tam aydınlıq gətirəcəyik. Lakin biz şahbazın 2 gün harada olması və dərənin dibinə necə düşməsi barədə məlumatı tək ondan deyil, cuman gəldiyimiz hər yerdən almalıyıq. Çünki onun bizə doğrunu deyəcəyi artıq şübhə altındadır. İlyas polkovnik Qarayeva baxınca uğur tapşırığını anladı. Biz bu istiqamətdə çalışır, şahbazın ətrafında olan və olmayan, hadisə bar barədə məlumatı ola biləcək hər kəslə söhbətlər aparırıq. İlyas başının işarəsi ilə razılığını bildirdi. Axtarmasa tapmarıq uğur. Getməsəy çatmarıq. Başlamasaq bitirmərik. Düşünməsək iblisin bütün bu vəhşiliklərini necə planlaşdırdığını, nə üçün etdiyini hesablamasaq onun izini düşə bilmərik. Onu tapmaq üçün hər tərəfə baxmalıyıq. Ancaq bizim məharətimiz hər tərəfə baxmaqda deyil. Baxdığımız hər yerdə lazım olanı görmək də olmalıdır. Məsələ qısqancılıq zəminində yaranan qisas hissinin ətrafında cəryayən edirsə, Bu hisslər təkcə Fatmazda deyil, başqa birində də yarana bilərdi. O adam Lətvin keçmiş arvadı. Hal-hazırda Bakıdakı Ruhy Əsəb Dispanserində maliçi olunan təhminədir. Təhmini ora 9 ay əvvəl yerləşdirilib. Deməli Fidanın da, çiçəyin də kim bilir başqa hansı gözəl xanımların rəssama öz rəsimlərini çəkdirdiyi zamanlarda hələ evdə idi və bütün bunları görürdü. Onun ayağından 3 il əvvəl ilan dişləməsi və bu zaman Lətif tərəfindən ona düzgün ilk yardımın göstərilməməsi və nəhayət biz dispanserdə olaran onun özünü qəribə aparması, özünü hərdən Misirin fironu olmuş və ilan sancmasından ölmüş Kleopatraya oxşatması, yattığı korpusdakı müşahidə kamera sisteminin Lətif öldürülən vaxtlarda naməlum səbəbdən elektrik xəttinə birləşərək sıradan çıxması kimi faktlar onu da qatil kimi siyahıda saxlayır. Və səbəb qıslan, qısqancılıqla bərabər, daha önəmli başqa bir şey də ola bilərdi. Hər halda onların ailəsi daxilində nələrin baş verdiyi barədə dəqiq və çox məlumatımız yoxdur. Onun müşahidə altında saxlanılması üçün artıq neçə gündür bizim əməkdaşımız Mayor Jalil Zümrüdəv da dəli rolunda ordadır. Ancaq professor xanım qətlə yetirilən axşam Jalilənin hərarəti naməlum səbəbdən 40-a yaxın imiş və o, iki gün buna görə başqa palatada müalicə aldı. Başqa sözlə, Şahirənin bu təsadüfi xəstəliyi Təhminənin həmin axşam nə ilə məşğul olmasını bizim üçün naməlum etdi. Bütün bunlar Təhminə barədə çox suallar doğurur. Onun yattığı korpusdakı müşahidə kamera sistemi isə yalnız bu gün təmir olunaraq bərpa olundu. Düzdür, oranı istədiyim vaxt tərk edib qayıtmaq asan məsələ deyil. Ancaq bilirsiniz ki, insan faktoru olan yerdə hər şey mümkündür. Fəzirə gəlincə Adamın Lətiflə ədavəti, daha doğrusu, Lətifin onu daim təqib edib insanları soymasına mane olmasını bilirik. Bu ədavət belə dəhşətli ölüm səhnəsinin düzənlənməsi üçün kiçik bir səbəb olsa da, Lətif professor Fidan xanımla birlikdə gizli iş aparıb, vəzirin üzvü olduğu sektanın daha dərində yerləşən məqsədləri barədə məlumatlar da əldə edə bilərdilər. Bu istiqamət də mütləq ancaq çox ehtiyatla yoxlanılmalıdır. Vəzirin hər iki qətl törədilməsi zamanı hadisədən uzaq yerdə olmasını tək arvadı Taniya təsdiq edir. Mən üç gün əvvəl Taniyanı idarəyə çağırtdırıb onunla danışdım. Açığı bəçəb söhbətdən mənim üçün aydın olan tək şey o oldu ki, Taniya Vəzirdən çox, həddindən çox qorxur. Ona görə də o hər iki dəfə qətl törədilən vaxtlarda Vəzirin evdə onunla olmasa barədə qorxudan yalan söyləyə bilərdi. Əgər bu belədirsə, onda bu məsələni də çox ehtiyatla öyrənmək. Taniya'nın yalandan ustalıqla üzə çıxarmaq lazımdır. Çünki başqa yolların heç biri, hətta həbsxanada yatmaq qorxusu belə Taniya üçün vəzrin qorxusundan üstün ola bilməz. İlyas ümumi iş otağında quraşdırılan lövhələrə yaxınlaşaraq, ora yapışdırılmış yeni bir şəklin yanındadırdı. Artıq bilirik ki, professorun qətlindən sonra daha bir şübhəli tip ortaya çıxdı. Bu adamın adı Cəlaldı, Cəlal idi. Cəlal Mehtiyev. Fidan xanımın ailəsi və yaxın ətrafı yalnız bu adamdan şübhələnirlər. Professorun bu həyatdakı tək düşməninin bu adam olmasını bildirirlər. Onunla görüşə getmək üçün isə ətrafında xeyli maraqlı məlumatlar əldə edə bilmişik. 8 il əvvəl Fidan xanımın diqqətini tələbələrinin arasında bir neçə nəfərin özünü əvvəlki baxdara nisbətən daha qapalı aparmaları, qabaq ki tək ünsiyyətçi olmaması çəkirdi. Professor belə şeylərə çox həssas biri olduğundan bunun səbəbini qısa müddətdə öyrənə bilər. Səndə və Cəlal adında bu şəxs Bakıda və Sumqayıtda psixotrop həblərin satışı ilə məşğul olan bir şəbəkə yaradıbmış və həmin həblər artıq tələbələrin arasında da yayılmağa başlamışdı. Qısası məs professor Fidan xanımın təşəbbüsü ilə bu şəbəkə bizimkilər tərəfindən aşkara çıxarılır və Cəlal 7 il müddətinə həbs olunur. Kazamatda biriləvə çıxan 53 yaşında olan Cəlal indi Sumqayıtın köhnə Nasasna adlanan indiki Zeynalabdan Tağıyə qəsəbəsindəki evində yaşayır. Onun qoca ata-anası isə Sumqayıt şəhərində yaşayır. Və demək olar ki, bir-birinə gediş-gəlişləri yoxdur. Biz onun yaşadığı qəsəbənin professorun arxasındakı çöllükdə öldürüldüyü Beşbarmaq dağına nə qədər yaxın məsafədə yerləşdiyini bilirik. Onunla bağlı daha maraqlı bir xəbər Onun həbsxanddan çıxandan sonra indi harada işləməsidir? O indi Bakıdakı Tarix Muzeyində gözdəci işləyir. Hər üç gündən bir orada gecə növbəsində olur. O muzeydəki rəssam Lətif insanların heyvanlara qurban edilməsi mövzusunda çəkdiyi rəsm əsərini təxminənin istəyi ilə evdən çıxararaq ora hədiyyə etmişdi. Bu əsər biz götürənədək muzeyin sərgü salonunda asılmışdı. Keçən son 3 gün ərzində Mayor Osmanov orada işləyən bəzi işçilərlə Cəlaldan xəlvət söhbət edib və onlardan 2 nəfər həmin şəklin Cəlalın çox xoşuna gəldiyini və onun bir neçə dəfə qabağında durub onu tamaşa etdiyini bildiriblər. Cəlaldan bağlı ola biləcək daha bir cəlbedici məqamı Fidan xanımın bir müddət əvvəl Efrəyə gedən verilişlərin birində etdiyi çıxışda gördüm. Professorun o verilişdə söylədiklərinin video yasına təkrar-təkrar baxdım. O insanların Əsasən də gənclərin kütləvi şəkildə aldadılmasından danışaraq, konkret bir ad çəkməsə də, bir neçə il əvvəl tələbələr arasında psixotrop həblərin yayılmasından və onun səyi ilə bunun qarşısının alınmasından da üstörtülü danışır. Diqqətimi çəkən məqam isə Fidan xanımın aparıcının belə qara qəlbli insanlarla mübarizədə təhlükəçi ilə qarşılaşmamızdan qorxmusunuzmu? Sualın ona cavabı oldu. O bu suala cavab verdi ki, mən bu yolda tək deyiləm. Biz və bizim amalımızda olanlar da çox şükür çoxdur. Və biz bu cür şarlatanlardan, cəmiyyətimiz içərədən parçalayanlardan, evlətlarımıza düşmən kəslənlərdən heç qorxmuruq. Verlişdə etdiyi çıxışında bu suala qədər sanki Fidan tək idi. Cəlal kimilərlə mübarizəni tək aparırdı. Lakin indi isə ilk dəfə deyir ki, biz artıq qorxmuruq. Düşünürəm ki, bəlkə də professor biz deyəndə öz amalında olan biri və ya biriləri barədə danışanda həm də Lətifni nəzərdə tuturdu. Ax artıq onlar verişə qədər bir neçə ay idi artıq tanış idilər. Və çox güman rəsmini çəktdiyi zamanlarda Lətif və Fidan hər ikisinə həssas olan bu mövzuda söhbət aparmış və bəlkə də bu yolda birləşmişdilər. Əgər belə idisə və Cəlal Həbsxanadan çıxandan sonra professordan qısa salmaq istəmişdisə, onda Lətif də öz önündə maniyə və professorla həm fikir və bəlkə daha yaxın biri görüb hədəf kimi də seçə bilərdi. Söylədiklərim Cəlalı da bizim siyahıya sözsüz daxil edir. Qətillərin də bu cür vəhşi bir üsulla törədilməsi onun ağlına həmin şəkli tamaşa edən zaman gələ bilərdi. Düşmənini öz göstərdiyi üsulla öldürmək. Ya da Cəlal o şəkli belə maraqla, hansısa icmanın üzvü olduğuna görə göstərirdi. Bir də kim bilir? Bəlkə də Lətif artıq Fidanə görə Cəlalla hardasa artıq qarşılaşmışdı. Ancaq bütün bu söylənənlərdən gözlə görünən faktları çıxsaq, yerdə qalan nə varsa, onlar bizim fərziyyələrimizdir. Bu fərziyyələrdən hər hansı birinin doğruluğunu və ya heç birinin doğru olmadığını isə biz əldə etdiyimiz növbəti dəlillər və bundan sonra əldə edəcəyimiz məlumatlar əsasında dəqiqləşdirəcəyik. Ona görə də hər birimiz göstərilən istiqamətlər üzrə dayanmadan işləməli və nəhayət bu iblisin iznə düşməliyik. Psixoloqumuz Kapitan Aslanovun və ekspert Kazımın ikinci dəfə birlikdə yaratdıqları yeni fotorobotdakı adam da çox böyük ustalıqla etdiyi qrimlərlə öz gizli zəngilərini gizlədir. Əsasən də gözündəki qalın və enli böyüdücü eynək demək olar ki, gözlər ilə ağız boşluğu arasındakı məsafənin çox böyük hissəsini bağlayır. Məs ona görə də şəkildəki adamı şüphellərdən konkret olaraq kiməsə oxşatmaq olmaz. Lakin onun burun pəralərinin nisbətən böyük olması və sağ qulağının yanındakı ətli xal Turalın yanında qalmışdı. Burun pəralərinin geniş olmasını gəraydə bildirmişdi. Bu hesabla bizim adam Vəzir olmalıdı. Ancaq nə onun, nə də ki digər şüphellərin üzlərində belə bir xal yoxdur. Ancaq bu xalda qatil tərəfindən üzünə süyny olaraq yapışdırıla bilərdi. Çünki qatil lətfin ardınca gedərkən bir məhəlləyə girdiyinin fərqində idi. O, lazımi məkanı gözləyib hiss olunmadan, yəni məhəllədə adam olmayanda içəri keçə bilərdi. Lakin evdən çıxanda kimlərlə qarşılaşacağını hesablaya bilməzdi. Fotorobotdakı üzün və bədənin ümumi ölçüləri isə, yəni qatilin dəyişə bilməyəcəyi ölçülərsə, Şübhəli bildiyimiz 4-ünə də təxminən uyğun gəlir. Bir sözlə, desək nə qədər çalışsaq da, qatilin foto-robotu, məhz qatilin ağıllı olması nəticəsində istədiyimiz kimi alınmadı. Ancaq kapitan Aslanovanın qatilin psixoloji portreti barədə bizə başqa deyəcəkləri də var yəqin. İlyas otaqdakı özü üçün ayrılmış yerdə əyləşib, sözü Şəhliyə verdi və özü də diqqətlə onu dinləməyə başladı. Kapitan Aslanova Aramla danışmağı sevərdi. Əlimizdəki faktlar az olub bizi birbaşa qatilə aparmasa da, fikrimcə onun daxili aləmi barəsində bəzi nəticələrə gəlmək üçün bəs qədər var. Qətlin törədilməsi üsulu onu göstərir ki, adam həddindən artıq çox qətlardır. O, önündəki qurbanına bu qədər böyük dəhşəti yaşada bilirsə, demək onun başqalarının acısını çəkmək istiyatı çox azdır və ya heç yoxdur. Əgər normal psixikaya malik bir insanın yanında kimsə təsadüfən Məsələn, itib bıçaqla alma soyarkən öz barmağını kəssə, həmin adam da dərhal qarşısındakının ağrısını hiss edirmiş kimi, gözlərini yumub başını yana çevirər. Bunu insana xas olan beyindəki müəyyən neyronlardır ki, söylədiyim xüsusiyyətlərinə görə onları güzgü neyronları adlandırırlar. Ola bilsin, bizim qatılda həmin neyronların funksional fəaliyyəti pozulub Bu isə onun uşaqlıqda və ya sonralar hər hansı bir psixoloq və ya kəlləbəyin sədası alması ilə bağlı ola bilər. Amma onun beynini belə bir qəddar vəziyyətdə, bir icmada və ya sektada xüsusi psixoloq hazırlıqla birləri də gətirə bilərdi. Lakin hələlik qatilin psixopatiyadan əziyyət çəkməsi, yəni maniak olmasını istisna edirəm. Çünki hələ görünən odur ki, o qurbanlarını təsadüf olaraq seçmir və onun konkret olaraq bir məqsədi var bel olduğuna görə isə, fikrimcə o manyaklarda olduğu kimi qurbanlarının ölüm səhrəsindən zövq almır. Ancaq buna rəğmən bu dəhşəti törədir. Demək öldürmə səbəbi və ya səbəbləri daha çox qisas xarakterlidir. Bu qisas şəxsi də ola bilər, ya da öldürmə ritualı nəzərə alsaq, hansısa bir icmanın qısası da ola bilər. Qatildə həm də məsuliyyət qanundan və ictimai qınaxdan qorxmaq istəyi yoxdur. Çünki o, törətdiyi bu vəhşi əməllərin məsuliyyətinə dərk etmir. Olanların özü üçün nə ilə nəticələnəcəyindən qorxmur. Əlbəttə tutulandan, onu hansı cəzanın gözlədiyini real olaraq tam dərk edəndən sonra it kimi peşman olub, quzu kimi qorxudan əsəcək. Ancaq hər halda indi, yəni ələ keçməmiş vəziyyətdə olduğu zaman qorxmur. Biz bilirik ki, normal insanlar istənilən, istər kiçik, istərsə də böyük cinayətlərdən çəkindirən ən böyük hiss cinayəti törətməmişdən əvvəl insanda yaranan, bunu törədəndən sonra başına gətirəcəklərindən keçirdiyi qorxu hissidir. Əgər insanlarda bu hisslər olmasaydı, onda qanunlar nə qədər sərt olur olsun, cəmiyyətin çox böyük əksəriyyəti cinayətkar olardı. Deməli qatili həm də ətrafdakı yaşadığı insanları, insanların bir-birinə hörmətini təcəssüm etdirən, yazılmamış cəmiyyət qanunlarını heçə sayan birilərin arasından axtarmalıyıq. Bu qədər dəhşətli, uzun gedişli və aşkara çıxması üçün riskli cinayətləri hazırlayaraq, demək olar ki, heç biris buraxmadan, mənfur planlarının hələcik qüsursuz yerinə yetirməsi isə onun eyni zamanda çox soyuqqanlı, egoist, məntiqli, bilikli, kriminalistikanın xəbəri olan, öz xeyrinə intizamlı və punktual olmasını göstərir. Əlavə olaraq onun demək olar ki, bu cür planlı şəkildə işləyən qatillər ən çox yaxşı tanıdıqları ərazidə ədəmlərini yerinə yetirirlər. Çünki ərazini tanıdıqlarına görə, burada özlərini daha komfort şəraitdə hiss edirlər. Ona görə də çox zaman qatil həm Ağsu da, həm də Beşparmaq Dağının arxasındakı qətilləri törətdikləri əraziləri yaxşı tanıyıırdı. Son olaraq onu deyə bilərəm ki, durub da birbaşa bu cür dəhşət və qaddarlığ saçan cinayətləri törətmək insan psixologiyasına bəyən qədər ziddidir. Yəni demək istəyirəm ki, qatilin bundan əvvəl də insanlığa qarşı müxtəlif, az ağır və ya ağır cinayətlər törətməsi ehtimal olunandır. Kapitan Aslanova fikirlərini bildirəndən sonra bir anlıq ortalığa sükut çəkdi. O, qatilin psixoloji portretini çox ustalıqla təsvir etmişdi. İndi otaqda olan hər kəs fikirlərində işdə olan şüphellər arasında Şəhlanın söylədiyi psixoloji xüsusiyyətlərə ən çox malik ola biləcəyi birini axtarırdılar. Lakin bu xüsusiyyətlər İşdə i̇şte adları keçən hər birində ola bilərdi. Bu istiqamətdə hələ ki tamalaraq iş aparılmamışdır. Demək hadisə yerlərində bir nəticə kimi qalan real maddi dəlillərin səbəblərini öyrənmək, qətillərin motivlərindən bu izə düşməyə çalışmaqla yanaşı, kimdə bu cür psixoloji xüsusiyyətlərin daha çox olmasında öyrənmək lazım gələcəkdi. Nəhayət, polkovnik Ocaqov bu günkü müsahibəni bitirmək Və hər kəsə Məryam konkret tapşırıqlar qoymaq üçün yerindən qalxıb, ilk olaraq ixtisası üzrə biliyi və təcrübəsinə hörmətlə yanaşdığı psixoloqa təşəkkür etdi. Sağ ol Aslanova. Demək olar ki, qatilin iç dünyasının hələlik görünən tərəflərinin rəsmini bizim üçün çox məharətlə çəkdin. Məncə bu mənfur iblisin tapılmasında onun daxili aləminin təsvir etdiyi fotorobot, onun üz düzüklərinin təsvir olunduğu fotorobotdan daha realdır və onun tapılmasında daha çox kömək olacaq. Sonra İlyas özünü digər həmkarlarına tutdu. İndi isə qatilin tapılması üçün ən yaxın günlərdə kimin nə ilə məşğul olacağını, yəni konkret fəaliyyət planımızı hazırlayaq. Polkovnik Leytenant Həşimov, sən Polkovnik Qarayevlə Ağsuya qaydadacaq, fəsil və şahbazın ətrafında işləməyə davam etdirəcəksən. Yəqin şahbaz bir neçə günə özünə gələcək. Onun başına gələnlər Professor öldürülən zaman harada olması barədəki məlumatların bizim üçün nə qədər vacib olduğunu isə izah etməyə yergincə ehtiyac yoxdur. Oradakı həmkarlarımız da sənə kömək edib, hər cür dəstək göstərəcəklər. Mayor Osmanov, sən isə burada Cəlal və Təxmin ətrafında işləyəcəksən. Düşünürəm ki, Həşimovun Ağsudakı səhvini təkrar edərək Cəlalın üzərinə getmək hələ tezdir. Onun barəsində daha çox məlumat əldə et. Amma gözlərin hər daim üstündə olsun. MTD-dəki dostlarımızın vəzifələri dəyişməyib. Bu cür ritualları, şamların düzülüşü ilə əmələ gətirilmiş həndəsi fiqurun nişanı olduğu, bu cür vəhşi təəlimləri olduğu icma və ya dini sektanın olmaması barədə məlumat əldə etməyə çalışmaqda davam edin. İşdə i̇şte adı keçən hər kəsin hansısa bir icmaya və ya dini sektaya aidiyyət olub-olmaması yoxlayın. Bu çox vacibdir. Daxili İşlər Nazirliyindən bizə kömək üçün ayrılmış əməliyyatçıların təcrübəsinə də çox inanıram. Sizin qarşınızda isə çox çətin bir tapşırıq durur. Bu saman içində iynə axtarmağa bənzər, lakin hərdən iynəni də ot dayasında tapmaq olur. Bu lənətə gəlmiş kobra ilanı bizim yerlərə aid sürülən deyil. Çox ciman qatil bu ilanları xarizdən gətizdirib və lazım olan vaxta qədər də haradəsə onun üçün bu ilanları bəsləyib saxlayıblar. Ya da özü bu işin peşəçarıdır və özü gətirərək saxlayır. Əyer onun siyəsində Lətif və professordan başqa yenə kimsə və ya kimlərsə varsa, demək indi o sayda da onun əlində kobra ilanı var. İlanların Azərbaycanə gətirilməsi izni hər yerdə, gəmi limanlarında, dəmir və avtomobil yollarında, hava limanlarında, qaçaq mal yollarında, bir sözlə, ağla gələn və gəlməyən hər yerdə axtarın. Bəlkə biris tapa bildiniz. Müşavirə başlanandan hər kəs deyilənlərə diqqətlə dinləyib, özlərinə aid olan hər bir tapşırığa İlyasin və kapitan Aslanovun söylədiklərindən onlar üçün maraq gəsbədən hər bir cümləni kitabçalarına yazdılar. Öz iş otağına keçəndən sonra İlyas yavaş-yavaş keçib öz yerində əyləşərək kresloya sürkəndi və gözlərini tavana zəlliyib, sanki o indi buradaymış kimi ondan soruşdu. "Sən həqiqətən də maşının sənədləri idman gödərcəsinin cibində qaçırdın, professor? Axı belə olan halda onları düşürüb itirə bilərdin." Bəlkə maşına oturub sənədləri cibinə qoyandan sonra səni hürsüz hala gətirdilər. Ya da ya da səni hürsüz hala gətirəndən sonra bu sürücülük vəsiqənlə maşının texniki pasportunu cibinə qoydular. Daha 2 gün keçdi. Mayer Osmanov əlindəki kiçik dosiyanın növbətə dəfə oxuyub kənara qoydu. O bu 2 gün ərzində Cəlal barədə yalnız bir yeni maraq doğuracaq məlumat əldə edə bilmişdi. Dünən Cəlal Bakıdakı bahalı restoranların birində iki nəfər naməlum adamla nahar etmiş və onlara kiçik bir bağlama ötürmüşdü. O adamlardan biri Azərbaycanlı yoxsa da, digəri xarici olmuşdu. Adam şərq ölkələrindən, Asiyalı olmalı olması isə qırıq gözlərindən bilinmişdi. Həbsxana həyatından sonra muzeydə gözdəçi işləyən Cəlalın bu cür bahalı görüşü çox qəribə idi. Bəlkə də o köhnə əməllərindən hələ də əl çəkməmişdi əlkədə bu tam başqa səbəblə professorun qətli ilə bağlı bir görüş olmuşdu. O Cəlalla görüşə çox tələsirdi, lakin dağların ağsuda bıraxdığı səhvi təkrarlamaq istəmirdi. Bir az da gözləmək, bir az da səbr etməyi düşünüb Cəlalın daha nələr edəcəyini gözləməyə qərarlaşırdı. Ancaq bu gün təhminənin müalicə aldığı dispanserə mütləq gedəcəydi. Çünki Mayur Zümrüdova dünən axşam göndərdiyi ism yazısında onunla görüşmək istədiyini bildirmişdi. İspansərdəki xəstələrlə görüş otağı həyətin o başında, hündür çam ağaclarının əhatəsində idi. Növbəçi tibbatçı 6-cı palataya girib Zümrüdəvanı çağırdı. Şalə, gəl, qardaşın gəlib. Mayor dərhal durmadı. O çarpayısında oturub iki əli ilə başını tutdu. Artıq neçə gün etdi ki, buradaydı və dəli rolunu oynamağa öyrəşmişdi. Deyəsən biraz da qalsa, bir az da bərolu içdən oynasa həqiqətən dəli olacaqdı. Yox, istəmirəm. İstəmirəm. Tibbatçı yaxınlaşıb mehribanlıqla onun qolunu tutdu. Gəl, gəl gedək. Çöldə nə yaxşı gün var. Biraz da hava alarsan. Nəhayət şicalə yavaşca ayağa qalxıb ayaqlarını sürüyə-sürüyə tibbatçı ilə birlikdə palatadan çıxdılar. İki çarpayı o tərəfdə sakitcə oturub özünə qapanaraq pəncərədən uzaqları seyr edən təxminə, onlar qapıdan çıxandan sonra çönüb arxalarınca bir neçə saniyə baxıb yenidən nəzərlərini pəncərəyə yönəltdi. Qonaq otağında Teymur və Jalə mehribanlıqla görüşüb, otaqdakı masaların birinin ətrafında yerləşdilər. Onlardan başqa indi burada heç kəs yox idi. Osmanov gülümsədi. "Çox dəyişmisən Jalə. Deyəsən hələ də girdiyin yoldan çıxa bilmirsən?" "Eh Teymur," Çox çətin imiş. Heç ağlıma gəlməzdi burada dəli kimi getəcəm. Bir az daha qalsam, deyəsən gerçəkdən buranın həqiqi xəstəsinə çevriləcəm. Qoy ilk olaraq mən sənə şad xəbər verim. Sabah burdan çıxacaqsan. Polkovnik Ocaqov daha təxminən bu qədər yaxından izlənməsini istəmir. Bundan sonra onu biraz uzaqdan nəzarətdə saxlayacağıq. Şəlalə sevinsə də, bu əziyyətlərə nə üçün qatlaşmasını yaxşılanırdı. Əgər mənimə görədirsə, ona də lazım deyil bu iblisə ələ keçirənədək burada yatmağa hazıram. Ancaq mənə elə gəlir ki, mən onu nəzarətdə saxladığım kimi o da mənə göz qoyur. Onu çox şübhələndirməyim deyə hər vaxt palatadan çıxıb telefonla əlaqə saxlaya bilmirəm. İsmarıçılara da sizə gizlicə çox ehtiyatla yazıram. O təliyə oxşamır Teymur. Açığı artıq ondan qorxmağa başlamısan. Niyə belə qənaəti gəlmisən? Həyatda hər şey nisbidir. Bura gəldiyim ilk gün belə düşünmədim. Onu buradakı ən ağır xəstə sandım. Lakin günlər keçdikcə çox diqqətlə müşahidə edib digər xəstələrdə olan bir çox əlamətləri onda görmədim. Bir də ki mənə göz qoymasını, nəfəsimi boynumun arxında almasını varlığımla hiss edirəm. Bura gəlməmişdən əvvəl şizofreniya xəstəliyi barədə, onun əlamətləri barədə bir xeyir oxudum ki, öz sorğumu yaxşı oynayım. Baxıram ki bu əlamətlərin bir çoxları da bu qadında yoxdur. Baş professor öldürülən gün hərarətinin nədən qalxdığını öyrənə bildinmi? Sən həqiqətən xəstələnmişdin, yoxsa səni bu hala salmışdılar? Bilmirəm. Professor öləngün deyil, ondan bir gün əvvəl hərarətim qalxdı. Sabahsı gün isə vəziyyət daha da pisləşdi. İmmunitetim biraz zəif olduğuna görə mən həqiqətən adi respirator xəstəlikləri belə ağır keçirirəm. Həmin günlərin baş verməsini isə tam dəqiqləşdirə bilməmişəm. Bəs Stehminanın bir iki günlüyünə buranı tərk edə biləcəyi barədə nə qənaətə gəlmisən? Tutaq ki, o oyun oynayır, dəli deyil. Bəs burdan bu hündür hasarlı bağlı qaladan heç kim bilmədən çıxıb yenə qayıda bilərdimi? Düzdür, bura dediyin kimi hündür hasarlı, dəmir qapılı bir qaladır. Ancaq indiyə də qadının və pulun açmadığı bir qapı görmədim. Buranın baş həkiminin müavinin fərəməs haqqında işçilər arasında çox xoş olmayan söz-söhbətlər gəzir. Onun bahalı maşını, 2-3 yerdə evi olması aldığın məvaciblə mümkün ola bilməzdi. Həm də biraz mənəviyyatı zədəli, şor gözlü deyirlər. Özü də bizim korpusa və yattığımız palatiya tesisə gəlir. Mənim hərarətim qalxdığı həmin gündə fərəmə səkim nahardan sonra bizim korpusda olmuşdu. Düzdür, həmin vaxt yatmış olduğuma görə onu görməmişdim. Ancaq sonradan işçilərdən bunu hiss etdirmədən öyrənə bildim. Əgər həqiqətən təxmini kimsə bilmədən buradan gedib gəlibsə, bunu yalnız onun əli ilə edə bilərdi. Müşahidə kameraları da onun şey ola bilərdi. Bəs başqa? Başqa bir deyəcəyəm qaldımın? Bir istəyim varmı? Cəhilanın bir anda üz zülqələri dəyişib, əsl dəllilər kimi hər kəlni geniş açdı. O öz roluna öyrəşmiş və deyəsən onu çox sevimişdi. Mənimçin göydən bir ulduz endirə bilərsənmi? Həmişə gecələr ay ilə yanaşı duran parlaq ulduzu deyirəm. Çox sevirəm onu. Nə olar? Endir də onu mənim üçün. Endirərsən, Teymur bir anlıq özünü teatrda hiss edib, həmkarı səhnədə imiş kimi onu alqışlayaraq ürəkdən güldü. Sonra da ayağa qalxıb özü ilə gətirdiyi kiçik bağlamanı çıxarıb, içindəkilərini masanın üzərinə düzməyə başladı. Afərin. Bu qədər də təsəvvür etməzdəm. Amma başla. Göydən sənə təzə sevgilə endirib kişivi qısqandıran deyim. Bir də ona cavab verəcək halım yoxdur. Əvəzində isə çox sevdiyin isti yarpaq dolmasını gətirmişəm. Anam xüsusi sənin üçün hazırlayıb. Səni yaxşı tanıyıram. Elə göydəki sevgilindən də ilk istəyin, istəyin dolma olacaqdı. Gən otaqdakı mətbəxdə qızdırıb yeyirsən. Şədilə masanın üzərindəki kiçik qazançanı götürüb eyn görüb eyn açıldı. O gülümsəyərək Teymur'a baxdı. Əvəzime Paqiza xanımın əllərindən yeyirsən. Çox sevirəm o bişirən yarpaq dolmasını. Polkovnik Leytenant Hachimov telefonla danışığı bitirib dəstəyi astı. Zəng vuran Ağsu rayon xəstəxanasının baş həkim idi. Xəstəxanaya düşəndən 9 gün sonra nəhayət bu gün Şahpazla danışmaq olardı. O tam sağalmasa da, artıq özünə gəlmiş və indi onunla danışmaq olardı. Bu günədək o və Ağsudakı həmkarlarının Şahpasın itdiyi 2 gün ərzində harada olması, başına nələr gəlməsi tərəyə necə yuvarlanması barədə başqa mənbələrdən öyrənmək istəsələr də onlarda heç nə alınmamışdı. O ərəfələrdə Şahpasın telefonuna gələn və gedən zənglərin içində də maraq kəsbədəcək bir şey tapmamışdılar. Hadisə baş verən tərəflərdə mal heyvan oturan Şahpasla yoldaşlıq edən onlarca insanla söhbət etsələr də kimsə bu barədə heç nə bilmirdi. Qiman tək Şahpasın özünə qalırdı. Onun deyəcəklərinin doğru və ya yalan olmasını hiss edərək Ondan yalnız doğru izahı almaq isə Dağların peşəkarlığına qalmışdı. Həşimov Həçmən otağından çıxıb yavaş-yavaş pillələri qalxaraq ikinci mərtəbiyə qaldı. Şahpas 3 gün ətkin reanimasiyadan tək nəfərlik palataya köçürülmüşdü. Palatanın qapısının önündə duran polis cavuşu çiyininə ağ xalət atmış Həşimovu görüb hərbi salam verdi. Dağlar onun salamını alıb qapını açaraq içəri keçdi. Şahpas pis görünmürdü. Üz gözündəki sıyrıntılar də hematomalar sağalmaq üzrə idi. Başına qoyulmuş sarğı olmasaydı, onu xəstə deməzdim. O müstəntiqi görüb azca da olsa yerində tikəlməyə çalışdı. Həşimov otaqdakı stullardan birini çərpanın yanında çəkərək əyləşdi. Onlar bir müddət danışmadılar. Bu keçən lal saniyələr ərzində müstəntiq sərt nəzərləri ilə şahbazın dayıxlıi alamından nüfuz edib, orada nələrini baş verdiyini Şahpasın bu görüşdən sevindiyini, yoxsa narazı qalmasını görmək istədi. Nəhayət Dağlar gülümsədi. Keçmiş olsun Şahpas, keçmiş olsun. Deyəsən o biri dünyanı da gəzib qayıtdın. Şahpas da gülümsəməyə çalışdı. Sizin sayənizdə yoldaşım istəntiq. Atam dedi ki, mənə orada yarğanın dibində sizinkilər tapıb. Məni axtarma saydınız və ya pis axtar saydınız, yəqin daha o biri dünyadan qayıtmayacaq idim sizlərə borclu qaldım. Yox dostum, bizlərə borcun filanın yoxdur. Əsl biz dövlət nümayəndələri olaraq millət qarşısında borcumuzu yerinə yetirərkən sənə tapdıq. Ancaq sənin yenə bir vətəndaşlıq borcun var. O isə bizə bundan sonra kitab məsələsində olduğu kimi yalan söyləməməndi. Şəhpas ağdırılmış kimi gözlərini qıyıb dinmədi. Həşimov isə davam etdi. Əybi yox. Kitab məsələsindən sonra aydınlıq gətirərik. İndi deyirəm də dərənin dibinə səni kimi varlatdı. Nə vaxt oldu bu hadisə? Məni yarğandan aşağı, sizə son dəfə ifadə verib getdiyim gün. Axşam saat 9 radələrində etələdilər. Amma bunu kimin etdiyini bilmirəm. Ora niyə getmişdin? Biri ilə görüşməli idim. Kiminlə? Bilmirəm. Necə yəni bilmirəm. Bilmirəm. Hadisədən 3 gün əvvəl sürünü çöldən pərayə gətirəndə çadırda bir kağız gördüm. Yataq yerimin üstünə qoyulmuşdu. O da çap hərflərlə yazılaraq mənə həmin saatda həmin yarğanın üstündəki sərin bulağın yanında görüşə çağırmışdılar. Ancaq kimin çağırdığı yazılmamışdı. Hardadır o kağız? Sən tapılan zaman paltarlarının cibindən heç bir kağız əslə gəlinmədi. Biz keçən günlər ərzində həm indi, həm də əvvəl ailə ilə yaşadığın hər evdə axtarış dapardıq. Lakin heç bir evdə də belə bir şeyə rast gəlmədik. O kağız çöldəki alaçığımda olmalıydı. Onun son dəfə sürü ilə olarkən alaçıqdakı gödəyçənin iç cibinə qoymuşdum. Həşimov dərhal telefonunu çıxarıb polkovnik Qarayevə yığdı və əgər hələ də orada isə Şahpas söylədiyi yerdən sözü gedən çağızın müvafiq qaydada götürülməsi üçün gö göstəriş verilməsinə xahiş edərək Şahpasla söhbətinə davam etdi. Sən hər tanımadığın adam tərəfindən dəvət olunan yerə gedirsənmi? Özü də gecə saatlarında çöldəki belə qorxulu yerlərə Baxtından aslı olmayaraq çöldəki heç bir yer mənim üçün qorxulu deyil. Çünki uşaqlıqdan oralarda böyüdüm. Lakin həqiqətən dediyiniz kimi hər çağırılan yerə, elə xüsus da tanımadığım biri tərəfindən çağırılanda gedənlərdən deyiləm. Lakin bu adam mənim gələcəyimi bilirdi. Nədən? Çünki o qoyun verərəmizə mənə keçmiş ərvadım Çiçək ilə rəssam Lətfin arasında olanlar barədə təksib edilmiş sübutlar olan fotoşəkillər verəcəydi. Yaxşı. Sərin oldu. Mən həmin günü axşam saat 9-a 5 dəqiqə qalmış həmin yerə getdim. Orda heç kim yox idi. Bir daşın üzərində oturub 10 dəqiqəyə yaxın gözlədim. O gəlmirdi. Ayağa durub bir neçə dəfə o tərəf, bu tərəfə gəzib, üzü yarğana durub fikrə gedərək, onun nə üçün hələ də gəlmədiyini fikirləşən zaman, arxadan bir hənürtü duydum. Lakin tam geri çevrilməyə macal tapmadım. O içəli ilə mənə arxadan təliyərək yarğanın dibinə yuvarlatdı. Onu görə bilmədim. Yalnız bir əli ilə belmə, digər əli iləsə boynumun arındakı paltarla örtülməyin hissədən toxunduğunu hiss etdim. Və bundan tək anladığım o oldu ki, adam əlçək geyimişdi. Gerisindəki bilirsiniz. Oradan kim düşsə ölməli idi. Ancaq görünən o ki, hələ vaxtım deyilmiş. Deyək ki, söylədiklərin doğrudur. Belə isə bunu kimin evdə edə biləcəyini düşünürsən? Axsana öldürməyə səbəb ola biləcək biri barədə ən çox elə sən özün bilməlsən. Şəhpas bir xeyli fikrə getdi. Özümə gələndən sonra ancaq bu barədə düşünürəm. Lakin ağlıma kimsə gəlmir. Mənim heç kimlə bir-birimizi öldürəcək qədər bir düşmənçiliyim olmayıb. Yoxlayarıq. Dediklərinin doğru olub-olmamasını mütləq yoxlayarıq. İndi başqa biri barəsində soruşacağam səndən. Sən Fidan adında birini tanıyırsanmı? Şahpas professorun adını eşidən kimi üz ifadəsi dəyişib, ikrah hissi ilə doldu. Sanki bu adı heç eşitmək istəmirdi. Tanıyıram. Kəş ki nəmən, nə də ki çiçək bu adda birini heç tanymasaydıq. Süçay rəssamın yanına aparıb ailəmizə dağıdan o oldu. Görürəm ki bura qədər də öyrənə bilmisiz. Bu adamların başqaları barədə qeybət etməkdən başqa işi peşəsi yoxdu ki. Yox Şahpas. Mən bu barədə insanların arasında gedən dedikodudan öyrənmədim. Bəs hardan öyrəndiniz? Mən onun barəsində soruşanda Süçayın özü dedi. Şahpas gülümsməyə çalışdı. Bəs siz o professor barədə hardan bildiniz ki? Süçaydan da onu soruşdunuz. Bəlkə Fidan özü bu barədə sizə deyib. Yox. Çox təəssüflər, Fidan bu barədə daha heç nə deyə bilməz. Şahpas deyəsən təəccüblənən kimi oldu. Necə yəni deyə bilməz? Çünki onu da öldürdülər Şəhpas. Sən itən o günlərdə onu da Lətif kimə məlun ilana qurban etdilər. Şəhpas gözlərini yumub bir an belə qaldı. Sonra yavaş-yavaş onları açaraq Həşimoğlu baxdı. Demək mənim bir nifrət etdiyim adam da mənim ortalıqda olmadığım bir gündə öldürüldü, hə? Elədir. Düzgün düşünürsən. Sənin daha bir düşmənin, sən ortalıqda olmayan gün öldürüldü. Axa ah, Hənim vaxtlar mənim harada olmağım özə çıxdı. Mən bu halımla necə gedib onu öldürə bilərdim? Hə. Dediiklərın doğrudur. Əgər sən həqiqətən söylədiyin gün dediyim vaxtda dərəyə yuvarlanmısansa, onu sən öldürə bilməsdin. Yox, əgər sənin dərəyə yuvarlanın dediyin gün axşam saat 9-da deyil. Məsələn, onun səhər günü axşam saat 9-da baş veribsə, onda sən bu qətli də törədib, yarğanın yanlar rahatlıqla gəlib çıxa bilərdim. Şəhpasın halı get-gedə pisləşməyə başladı. Siz mənə inanmırsınız? Həşim ofisəsinə nisbətən qaldırdı. Sənin mənə bir yalan söylədiyini dəqiq bilə-bilə ikinci, üçüncü dediklərinə inanacağımı zənn edirsən. Bunu bil. Nə qədər ki, əvvəl yaşadığın evdən hansı kitabı və nə məqsədlə götürdüyünü deməsən, bizim aramızda səmimiyyət olmayacaq. Sən xəstəxanadan çıxandan sonra isə bəlkə də söhbətlərimiz həbsxanada davam edəcək. Artıq bizim oyun oynamağa vaxtımız qalmayıb. Növbəti bir dəhşət baş verməsin deyə, lazım gələrsə, işdə işte adı keçən və zərrə qədər şübhələndiyim hər birini, şübhəli şəxs qismində əsl iblis tapılana-dək həbs etdirməyə vəsait qaldıracağam. Şəhpasın ağzı qurumuşdu. Onun səsi indi güclə eşidilirdi. Bu səbəbdən onun sonda nə dediyini Həşimov eşitmədi. Daha doğrusu, düşdükləri bu labirintdə qatili aparacaq zənn etdiyi cığırların əslində çətin maneələrlə dolu və daha keçilməz bir yollar olduğunu anlayan, hər ümid etdiyi qığılcıma yaxınlaşarkən onların kösəlib hər tərəfə işıq salmaq əvəzinə dərhal sönüb kül olduğunu görən dağlar çox əsəbi halda olduğundan daha ona eşitmək istəmədi. O yumruqlarını sıxıb zərblə stuldan qalxaraq otağı tərk etdi. Həşimov bir müddət xəstəxananın həyətindəki skameda oturub sakitləşməyə çalışdı. O prokurorluğa çatanda isə, artıq Qarayev P-dən şahpas dediyi kağızı xüsusi bəyaz salafon faylın daxilində gətirmişdi. Orada çap hərfləri ilə həqiqətən şahpas dediyi sözlər yazılmışdı. Amma mətnin altında nə imza var idi, nə də ki tarix. Həşimov çox şeylər vəd edir, məsələn bu şanlı məktəbə oxuyandan sonra. Onu işlənməsi üçün kriminalistlərə göndərdi. Şahbazın özünə gəlib Həşimovla söhbət etdiyi günün səhərsi, nahar yeməyini az qalmış, vəzir qaşqabağını sallayaraq, artıq 1 saatdan çox etdi ki, evinin həyətində əlindəki taxta parçasını yonub nəsə düzəltməyə çalışırdı. O bəzən xərarətlə də məşğul olmağı sevərdi və bu onda çox gözəl alınırdı. Bəzən bir kiçik işin üstündə saatlarla və çox böyük səbirlə işləyərdi. Bu sənədə harada yiyəlməsi barədə isə kiməsə heç nə deməmişdi. Ancaq bu gün fikiri deyəsən uzaqlarda idi. Ona görə də gördüyü iş yaxşı alınmırdı. Əlindəki taxtanı yonub istədiyi şəkildə sala bilmirdi. O həyatda işlədiyi vaxt Taniyanın evdə çamadanlarını yığmasından sizə xəbərsiz idi. Vəsif deyəsən taxtanı yonmaqdan yoruldu. O əlindəki rəndəni və taxta parçasını yerə qoyub bir az dinləmək üçün həyətdə düzəltdiyi kiçik Amma çox gözəl taxta skameda əyləşdi. Elə bu zaman Tanya əlindəki iki böyük çamadanla evdən çıxaraq çox da hündür olmayan daş pillələrlə həyətə indi. Vazir ilk öncə bir şey anlamadı. Ancaq gördüyü mənzərə aydın idi. Bir neçə gün öncə Bakıdan qayıtmış Tanya yenə səfərə hazırlaşmışdı. Amma bu dəfə deyəsən uzun bir zamana. Bəlkə də həmişəlik getmək üçün. Lakin Tanya bu dəqiqəyədək harasa gedəcəyi barədə ərinə heç nə deməmişdi. Bu vəzir üçün bir sürpriz oldu. Taniya'nın üzündə isə həmişə olduğu qorxu hissləri isə, deyəsən indi çox böyük özünə inam hissləri əvəzləmişdi. Vəzir yerindən qalxıb Arvadın qabağını kəsərək onunla üz-üzə dayandı. Onun üzündəki ifadə nə qədər sərtləşdisə, həmişə olduğu kimi bu dəfə Taniya'nın üzündəki qorxu hissləri çox almadı. Vəzir ilk öncə Taniya'nın xarakterindəki bu dəyişikliyin necə yaranması barədə düşündü. Amma bu qısa vaxt dərsində ağlına bir şey gəlmədi. Nəhayət həvəskâr Xarrat çox amiranə və eyni zamanda qorxulu bir səslə dilləndi. Bu nə deməkdir, Tanya? Tanya yenə özünü itirmədi. Bitdi hər şey, vəzir. Mən gedirəm. Hara gedirsən? Bakıya, anamla bacımın yanına. Niyə? Axşam bu barədə mənə heç nə deməmişdin. Getər daha qorxu altında yaşamağım. Bəsdir dözdüm bu zülmü. Nə qədər olar? Sən Bakıdan gələndən sonra xeyli dəyişmisən, Tanya. Axı nə olub? Bir şey olduğu yox. Cavanlığımı sənə arvad deyil, qul olaraq keçirdim. Ancaq hər şeyə rəğmən içimdə atəşlər yanarkən çürümdə şıltaqlıqlar edərək dözdüm. İndi də artıq etim qalmayıb. Nə yanmağa, nə də ki gülməyə halım yoxdur artıq. Vəzir vəziyyətinin ciddiliyini və Tanyanın mülayimliklə bir şey anlamayacağını başa düşüb, üzündəki maskanı çıxararaq Əsl vəhşi simasını aldı və onun biləyindən tutub sıxaraq çox dəhşətli səslə qışqırdı. Bunun belə asan olacağını mı düşündün? Mənim yanımda yalnız sənin meydin gedəcək. Götür çambadanları daş evə. Bəlkə ağrıdığından Tanya əlini dartıb vəzrin çaynağından qurtardı. Bırax əlimi. Bitdi dedim. Bitdi. Daha sənə kölə olmayacam dedim. Bunu istəsən də, istəməsən də qəbul edəcəksən. Vəzir vahşi bir halda əlini qaldırıb Taniya'nın üzündən vurmaq istəyəndə, həyətin paslı çöl qapısı cırıltı ilə açıldı. Və həmin tərəfdən gələn yüksək tonlu səs bu əli havada qurtdu. "Saxla əlini alçaq. Bu qədər illər qızıma zülm etdin, yetər. Daha o tək değildi." Vəzir çönüb arxasına baxanda, çöl qapısının kəndarında duran Taniya'nın anası Maria Petrovna-nı gördü. Gördü və hər şeyi yavaş-yavaş anlamağa başladı. Demək, Taniya nə ilk dəfə olaraq Bakıda anası ilə bir neçə günlüyə saxlamasında böyük səhv etmişdi. Taniya bu günlər ərzində anasına hər şeyi danışmış və indi olanların hamısı da onun təlimatı ilə baş verirdi. Demək, Taniyanın içinə illərlə yerləşdirdiyi dəhşətli qorxu hislərini də bu qısa vaxt ərzində Maria oradan dartıb çıxarmışdı. Demək, Taniya indi anasına güvənirdi. Vəzir bir anlıq fikrə getdi. Onun eybəcər kəlləsinin içindəki beyni sürətli düşünməyi bacarırdı. O dərhal başa düşdü ki, daha zorla Talyan, Talyanı saxlamaq olmaz. Bu vaxtadək olanlara rəğmən, gələcəkdə nə sə olacağına söz vermək də ağlızızlıqdır. İllərlə qəfəsinin içində oturmuş bülbül, qəfəsin qapısı açılmışkən qızıldan tək söz versən də geri qayıtmayıb azadlıq uçacaqdı. O simasında saxta mülayimlik yaratmağa çalışaraq qaynanasına vaxtı Mariya Petrovna indi balasını vəhşi canavarın əlindən xilas etməyə gəlmiş bir ananı xatırladırdı. Vəzir indi gücün deyil, hiyləgərliyin işləyəcəyini anlayıb və qayınanasına səsləndi. "Axı məndə Tanya ilə xoşbəxt idim, Mariya Petrovna. Onu mənim əlimdən niyə alırsan?" Ancaq Mariyanın gözlərindəki qəzəb soyumaq həvəsinə daha da şiddətlənirdi. O, vəzirə yaxınlaşıb kəskin baxışlarını düz onun gözlərinə tuşladı. "Xoşbəxt olmaq üçün Tək xoşbəxtliyi əldə etmək yetməz vəzir. Bir də sən bu xoşbəxtliyə layiq olmalısan. Yaxşı. Bəs illərdir yaşadığı balanı öz doğma evindən niyə aparırsan? Bundan sonra o hansı evdə öz rahatlığını tapacaq? Maria ironiyə ilə gülümsədi. Qızım kimi xeyirxah və qəlbi təmiz insanlar üçün bütün dünya onların öz evi kimidir. Amma sənin kimi qəlbi qara insanlara isə öz evi belə başkasınınki kimi görünər. Vasit arvada və qayınanasının fikirlərində qəti olduqlarını tam olaraq anladı. Baxıram, ana bala qurduğunuz gizli planı həyata keçirməkdə israrlısınız. Sizə mane olmayacam. Götürüb qızını gedərsən. Lakin son bir xahişim var. Eşidirəm səni. Səndən deyil. Son xahişimi Taniyadan edəcəm. Bunun üçün icazə ver. Maria Taniyaya baxdı. O qızını bir neçə günə çox dəyişə bilmişdi. İndi o narxayindi. Evdə deyil. Biraz qırağa çəkilib son vəsiyyətini edə bilərsən. Bizim maşın gözləyir, Tezo. Vəzir və Tanya bir xeyli kənara çəkilib, həyətdəki çınar ağacının kölgəsində durdular. Ancaq arxası Mariaya durmuş və vəhşi çöl pişi sifatını almış Vəzirin qısa olaraq son deyəcəyi nə vəziyyət, nə də ki xahiş değildi. Bu dəhşətli bir təhdid idi. Elə bir təhdid ki, Tanya bu təhdidin nə qədər reallığa yaxın olmasını yaxşı anlayır. Onun dəhşətli isə ürəyində hiss edirdi. Ona görə də onun da cavabı qısa oldu. Mən gedirəm. Sən və sənin ətrafında gəzən söz-söhbətlərdən ən uzaq bir yerdə olmaq üçün gedirəm. Bu işlərin mənə heç bir aidiyyəti olmayıb və indi də yoxdur. Vəsiz çöl qapıdan bir addım ataraq çıxdı və yerdən bir ot qoparıb ucunu dişlərinin arasına soxaraq evdən uzaqlaşan maşının arxasınca o gözləndən itənə dəyib baxdı.